Sabahınız hayır olsun, əziz tamaşaçılar, hörmətli Səhər Mərkəzinin izləyiciləri, hamınızı salamlayırıq. O çərşənbəniz mübarək olsun. Yavaş-yavaş Novruza doğru gedirik və ikinci çərşənbədəyik. Arzu edirəm ki, ocağınız odlu, eviniz nurlu olsun. Ağrınız, acınız hamısı odda yansın. O çərşənbənizdə ocağınızı boş saxlamayın. Qonaqlar çağırın, siz də qonaq gedin, amma pandemiya şəraitini nəzərə alaraq. Elvin əslində bu sözləri sazla deməli idi. Amma bugün sazı yoxdur. Amma sazla olan qonağımız olacaq irəliyən saatlarda. Sabahınız xeyr olsun. Səhər mərkəzinə baxırsınız. Biz hamımız yenidən toplaşmışıq bura. Bizim iş həftəmiz bugündən başlayır. Gözümüz aydın olsun. Sabahınız xeyr olsun dostlar. Elvin belə çox odlu, alovlu bir giriş etdi. O çərşənbəniz mübarək olsun. Bugün də maraqlı verilişimiz olacaq. Bizi izləyin, çünki çox maraqlı qonaqlarımız, çox maraqlı süjetlərimiz və təbii ki, siz də bizim mərkəzin sakinlərisiniz, bizim mərkəzin qonaqlarısınız. Buna görə siz də aktiv olun. Belə ki, verilişimizlə bağlı hər hansı bir sualınız yaranarsa, təklifiniz yaranarsa, qonaqlara sualınız varsa, bəlkə iradınız varsa, hansısa mövzuları işıqlandırmamızı istəyirsinizsə, mütləq bizə yazın. WhatsApp nömrəmiz 055-450-9595. İnstagram səhifəmiz Səhər Mərkəzidir. Odur ki, siz də aktiv olun. Hamımız birlikdə bugünkü səhəri pozitiv, faydalı və səmərəli keçirək. Yeri gəlmişkən, bugünkü efirimizi sona kimi izləsəz, xalçalar haqqında maraqlı məlumatlarımız olacaq və sizin də evinizdə hansısa qədim köhnə xalçanız varsa, onu da şəkilin çəkin bizim WhatsApp nömrəmizə göndərin. Bəlkə göstərərik. Aşıq Zülfiyə bugünləri bizim verilişimizdə maraqlı bir kimdir? Kimdir o ən əzizim? Anonslardan biz eşidirik bir neçə günlər ərzində. Görək kimdir onun ən əziz sevilən, sevdiyi duet ortağı kimdir? Adil Qaraca gələcək uşaqlar bu. Gələcək, Adil Qaraca gələcək. Həftə sonu necə keçirdiniz? Həftə sonu deməyim uşaqlar, darıxmışam sizdən ötürü. Bir gün əlavə dünən profilaktika günüydü deyə. O profilaktika günü ilə bağlı, hə, bilə darıxdım sizdən üçün. Mən rayona getmişdim, bu dəfə istirahətə getmişdim. İşlə bağlı. Amma bir dənə adət var rayonda həmişə, o xoşuma gəlir mənim, bilmirəm. Gedəndə həmişə Bakıdan gələn qonağa pay qoyurlar. Elə xoşum gəlir o adətdən. Düzdür, İndira mənə mürəbbə falan qoymuşdu, amma olsun. Qəbuldur. Yedə onda qorulacaq bir şey deyildi, amma olsun yenə də. Rayonlardan geri qaydanda elə sevirəm o qatıq, qaymaq, bal, göylərə bir sırada gəlirsən. Bir rayondan gələn hədiyənin bankəsinə baxmazdı. Nahaq yerə demirlər, Gəncədən gələnəm yüküm xurmadır. Mən tamaşaçılara xatırlatma etmək istəyirəm. Əziz tamaşaçılar, deməli, bugün bizim qonağımız olacaq, Xalçaçılıq Muzeyindən olacaq qonağımız və biz istəyərdik ki, bizim tamaşaçılarımızın da bu işdən anlayışı olduğunu göstərək və siz də 055-450-9595 WhatsApp nömrəsinə öz qədim əşyalarınızı, bəlkə maraqlı bir qədim xarçalar var, bəlkə də müasir dekorasiyalarınız var, bunların şəkillərini çəkin, bu təkcə xalçalara aid deyil, ümumidir. Misal üçün, mən indi hal-hazırda istəyirəm ki, buradan öz anama səslənəm, mənim anamda 1000, səhv eləmirəmsə, 930-cu ilin xalçası var. Onun şəkilini, amma xayiş edirəm, çək göndər. 055-450-9595. Elə xalça demişkən, bu yaxınlarda, 2 gün öncə idi də, hava isti olanda, 6-cı günü. Bazar günü. Dünə sıra günü, bəli, 2 gün davada. Bazar günü. İçəri şəhərdə gəzirdim və baxdım ki, çöldə belə küçəyə çoxlu xalçalar töküblər. Qədim xalçalar idi. Mən bilmədim, o hansı restoranın idi, yoxsa muzeyin idi. Satış üçündür. Satış üçün deyildi. Tural, xalçalar xarab olmuşdu və sahibi çox belə məyus bir halda idi ki, qalıb, bilirdən çoxdur, qalıb qapalı məkanda bəziləri güvə yemişdi, bəziləri belə nəm çəkmişdi. Turist yoxdur axı. Turist yoxdur, deyəmi, bilmirəm. Yəqin ki, bu sualların cavabını da bugün biz tapacaq. Şirin xanıma verərik bu sualların cavabını. İnşallah, inşallah. Böyük məmnuniyyətlə və dediyim kimi... Nə xəbərlər var? Xəbərlər çoxdur. Müxtəlif xəbərlər var. Yığılıb ki... Dünən axşam bir xəbər oxumuşam, xəbər də deyilir, bir məlumat oxumuşam ki, sən demə zürafəyə tam yuxusunu almaq üçün 10 dəqiqədən 2 saada qədər vaxt lazımdır. WhatsApp da deyil, Instagram, Facebook və Twitter. Azərbaycanda bunun rəsmi statistikası açıqlanıb. Deməli, son bir neçə müddət ərzində istifadəçilərin sayı ölkə 22,8%-ə qədər qalxıb və bu çox yaxşı nəticədir. Və sizcə birinci yerdə hansı sosial şəbəkədir? TikTok. Yox. Instagram. Instagramdan söz düşmüşdür. O fevral ayında birinci yerdə olub, özür istəyirəm. İkinci yerdə sizcə hansıdır? WhatsApp. Twitter.
Neden? Təsəvvür edirsiniz, fevral ayında ikinci yerə Twitter qalxıb. Üçüncü yerdə YouTube'du və nəhayət dördüncü yerdə Facebook'du. Çox maraqlıdır. WhatsApp yoxdur. WhatsApp, sosial şəbəkə, Messenger sayılır ona görə. Yeri gəlmişkən Instagramda yenilik var. Artıq canlı efərə bir nəfər yox, üç nəfərə qədər insan qoşula bilər. Və Instagram deyir ki, biz ümid edirik ki, bundan artıq bir talk show yaradacaq izləyicilərin istifadə edəcək. Çünki niyə? Clubhouse var, yeni sosial şəbəkə. Orada da bilirsən ki, mən sildim Clubhouse. Mən ümumiyyətlə yükləmədim və maraqlı olmadı mənə. Mən sildim... Orada bir otaqda, orada otaq tipli belə bir şeydir, orada danışırsan. Nə qədər çox tətbiq varsa, nə qədər çox sosial mediada hesablarınız varsa, bir o qədər çox vaxt. Çünki birdən-birə baxırsan ki, günün 2 saati keçdi, hara geçdi, amma yaxşı ki, limit qoymaq olur. Limit qoymaq olur. Telefonlarda, müasir smartfonların hamısında vaxt limiti var ki, hansısa şəbəkələrdə sən daha çox az istifadə etmək istəyirsən. Mən özümə etibar eləyirəm. Ona görə heç bir limit qoymuram. Silmişəm, bağlamışam hamısını. Heç bir, yəni, xatırlatmaq eləməsin ki, sən artıq 2 saatdir. Bəli, etibar demişkən, keçək etibarlı xəbərlərə. Etibarlı xəbərlərdən. Danışmışkən, Yaşad Fondunun təşəbbüsünün İsrailin Azərbaycandakı səfirliyinin və akademik Zərifə Əliyev adına Milli Avtomologiya Mərkəzinin təşkilatı dəstəyi ilə İsraildən Azərbaycana tibbi humanitar yardım məqsədi ilə avtomologlardan ibarət nümayəndə heyəti gəlib. 8 nəfərli həkim heyəti vətən müharibəsində yaralanmış qazilərimizin avtomoloji, cərrahi və tibbi müalicəsi məqsədi ilə humanitar yardım çərçivəsində ölkəmizə gəlib. Həkimlər gözündən zədə almış hərbiçilərimizin müayinəsi və əməliyyatlarını həyata keçəcəklər. 2 gün ərzində İsrailli həkimlər 123 qazimizi müayinə ediblər, onlardan 5-i artıq əməliyyat edilib, daha 20 nəfərinin əməliyyatı isə növbəti günlərdə baş tutacaq. Bu məlumatı Yaşad Fondundan veriblər. Yaşad Fondu xatırladım ki, sizin iyanələriniz hesabına yaşayır. 81-10-a 1-5-20 və ya 50 göndərərək siz də öz mobil hesablarınızdan, operatorlarınızdan iyanə eləyə bilərsiniz ki, bizim qazilərimizə bu təşəbbüslər göstərilsin ki, onların müalicəsi davam etdirilsin. Bəli, çox yaxşı təşəbbüsdür və çox sevindirici və gözlənilən bir adımdır. Çünki Türkiyə necə ki, bizim 2-ci Qarabağ müharibəsi dövründə yanımızda idi, bizə mənəvi dəstək. Eyni də bu dəstək indi də davam edir. Həmişə olub əslində bu, çünki bizə, məsələn, konferanslara, xarici ölkələrə çox gelir, amma ən çox biz Türkiyəyə gelir. Həmişə məndə ki, niyə Türkiyə daha çox gelir? Sədirəm, çünki mən Avropada 2 qat daha çox pul xərcləyirəm, amma nəticədə 2-3 ay sonra eyni məlumatı mən Türkiyədə daha yaxşı anladığım bir dildə qəbul edə bilirəm o informasiyanı. Həm ucuzdur, həm də ki, Türkiyəyə bizim üçün yaxındır dil olaraq, mədəniyyət olaraq və elə bu yaxınlığı müharibədən sonraki dövrdə də biz görürük və bu çox sevindirici bir haldır ki. Artıq tək şəxsiyyət vəsiqəsi ilə biz səfər eləyə bilirik Türkiyənin istənilən şəhərinə. Necə ki, biz Naxçıvanı Qəbələyə yox, Gəncəyə uçanda, təyyarənin uçanda şəxsiyyət vəsiqəsi ilə həmən şəhərində. Gəncə demişkən, Fulya səhv etmirəmsə, jurnalist Türkiyədən ki, 2-ci Qarabağ müharibəsi dövründə Azərbaycanda idi, dünən də Gəncədə idi və orada da çox gözəl bir şey nümayiş etdirdi, bu vəfalılıq nümayiş etdirdi. Çünki dedi ki, biz burada olduğumuz zaman zabit adında səhv etmirəmsə bir bəy var idi, onunla görüşdü. Bir gecə yorğun olmama baxmayaraq, mən dedim ki, mən bu insanla görüşəcəm. Çünki o günlərdə bərabər idik və o günləri bərabər yaşamışıq bu hadisələri. Ümumiyyətlə, bəli, xarici media bizə çox dəstək oldu, əsas da Türk mediası həddindən artıq çox dəstək oldu və... Söhbət bayaqları şəxsiyyət vəsiqəsindən danışmışam, artıq Milli Məclis qəbul edib ki, biz sürücü olaraq üstümüzdə nə sürücülük vəsiqəsi, nə də ki, avtomobilin sənədlərini gəzdirməyə bilərik, bəli, artıq ümumi baza var və dövlət yol polisi bizi saxlayanda... Artıq ümumi bazadan bizim məlumatlarımızı əldə eləyə biləcək. Sənədləri itirmişəm demək artıq keçməyəcək. Evdə qalıb, get 3 saat ərzində gətir, belə bir qanun var. Yox, məsələ burasındadır ki, bu yeni qəbul olunub. Amma mən eşitmişdim ki, belə bir şey olacaq. Elə bilmişəm ki, artıq qəbul olunub. Atmısan evə? Yox, 2 həftə öncə mən hətta polis saxlayanda ki, sənədləriniz qaydasında dedim ki, siz mənim görmürsünüz, mənim sənədlərim qayd bu avtomobilin o sürücüyə bağlı olmasına dair. Çünki şirkət etibarnamı məsələləri var və digər məsələlər. Yenə sağ olsun ki, həmin anda dirəşmədi ki, yox təqdim edilir. Çünki mən dirəşmişdim ki, sən görməlisən, mən təqdim etməliyəm. Yollardan xəbər düşmüşkən, rayonlara getmək istəyənlərə xəbərim var. Deməli, Bakı-Şamaxı-Yevlax yolunun bir hissəsində hərəkət məhdudlaşdırılacaq. Deməli, aparılan təmir işləri ilə qədər olaraq, bugün Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Sulutəpə və Xocəsən
dairələri arasında yerləşən hissəsinə hərəkət qismən məhdudlaşdırılacaq. Bu barədə Azərbaycan Dövlət Yolları Agentliyi tərəfindən məlumat verilib. Sürücülərə təmir işləri saatları ərzində sıxlıq yaranmasın deyə öncədən hərəkət istiqamətinə uyğun alternativ yollardan istifadə etmək tövsiyə olunur. Yollar dedin yaralı yerimə toxunur. Tıxaclar. Məktəblər açılandan. Bir də ki, bu, xüsusilə də Rəşid Bey Qutub küçəsində o avtobus yolu ki ayrılıb. Ayrıca zolaq ayrılıblar. Dərbaqda. Yenə düzdür, polislər sağ olsun orada durub tənzimləyirlər bəzən. O da bəzən. Tıxac pik saatlarda. Amma istənilən halda sıxlıqdır da. Yəni, getdiyin yerə 5 dəqiqəri yolu gedir 20 dəqiqə. Maraqlı sondadır ki, mən Azadlıq prospekti tərəfdən gəlirəm işə və məktəblər açılmamışdan öncə biz sən də xüsusilə vurğuladın ki, tıxaclar yox idi demək ki, biz çox rahat gəlirdik. 10-15 dəqiqə ərzində biz rahat işimizə çata bilirdik. Amma indi artıq minimum 20-25 dəqiqə ərzində biz işə çatırıq. Bu da sıxlıqdan irəli gələn. Əslində mən heç əhalini də qınamaq istəmirəm. Yəni məcburdur, metro yoxdur, avtobuslar olmayanda gec gəlirlər deyə məcbur olurlar özləri uşaqları aparsınlar bu sıxlığı. Amma ki mütləq deyil ki, düz məktəbin qabağında saxlayasınız maşını. Biraz kənarda saxlayıb piyada da getmək olar və ya biraz daha çox kənarda saxlayıb biraz yürüyüş də eləmək olar. Biraz elədir, tez çıxmayıb. Elədir, çox yaxın saxlayır. Yəni, hətta maşınlar o qədər yaxın saxlayır ki, insan keçə bilmir də o aradan. Hə, yəni, başıma gəlib. Bir də var ki, məktəblinin çantası da əlindədir. Çünki mən bilirəm sən nədən danışam, o hadisələri yaşamışam. Və elə məktəblərdən danışmışkən, ölkənin bütün ümumtəhsil müəssisələrinin birinci siniflərinə şagird qəbulu, məktəbə qəbul.edu.az sistemi vasitəsilə elektron qaydada həyata keçirilir. Bu barədə Təhsil Nazirliyinin APA-nın sorğusuna cavab olaraq bildirilib. Və qeyd edilib ki, hal-hazırda sənəd qəbulu ilə bağlı rəsmi qayda və formaların təsdiqi üzrə inzibati hazırlıq işləri görülür. Yaxın vaxtlarda ictimaiyyətə məlumat veriləcək. Bakıda məktəblərin bağlanacağını da deyirlər koronavirusla bağlı. Artıq 5 məktəb bağlanıb, səhv eləmirəmsə. Onlar çoxdur bildiyimə görə, rəsmi 5-dir. Bəli, elə deyildi. Hətta bununla bağlı təhsil eksperti Kamran Əsədov da danışıb. Bəli, ekspert danışıb. Nə deyir Kamran mənim? O deyib ki, virus səbəbilə bağlanan məktəblərin sayı ondan çoxdur. Bəziləri statistika daxil edilməsə belə, məndə olan məlumata görə artıq Qaradağ rayonu Lökbatan qəsəbəsində də 2 məktəb fəaliyyətini dayandırılıb. Bunu UNKA-dan soruşmaq lazımdır. Həmçinin ölkədə virusa yoluxmaya görə digər məktəblərdə tədris prosesinin istiqamətini dəyişdirilib. Bu gözlənilən idi və artıq 100-dən çox sinif yoluxmaya görə bağlanılıb. Təbii ki, məktəblərdə yoluxma sayı dedikdə ümumi kontingentin yoluxma kütləsini başa düşürük. Bilirik ki, bu ciddi rəqəmdir və hesab edirəm ki, yoluxmuş şəxslər müəyyənləşdirilməlidir. Yoluxma sayı artarsa bir mənalı şəkildə tədris prosesi dayandırılacaq, yəni məktəblər bağlanacaq. Çünki görürük ki, yoluxma dinamikası artıq artır. Bunu bu yeri çox qohum deyil ki? Yox, qohum deyil. Bu yeri əsasən qeyd eləmək lazımdır ki, Kamran Əsədov belə deyib. Ola bilər ki, kimsə kanalı çevirdi indi və eşitdi ki, məktəblər bağlanacaq. Tutub edib məktəb bağlanacaq. O hissəsini təsəvvürsə kəsib qoyurlar internetə. Deməli, bu sözləri deyən təhsil eksperti Kamran Əsədovdur. Kamran Əsədov qeyd edib ki, hətta təhsil distant olduğu dönəmdə də şagirdlər arasında yoluxma var idi. Çünki hər bir şagird hansısa ailədədir və ailədə yoluxma varsa, təbii ki, yoluxma olacaq. Amma indi əyani olduğuna görə virusun digər şəxslərə keçmə məsələsi müəllimləri yoluxdura bilər və yaxud müəllim gəlib istəmədən şagirdi yoluxula bilər. İstənilən halda uşağı məktəbə yola salanda biz ona deməliyik ki, bu şikayətlərin olarsa dərhal müraciət elə, bu haqda məlumat ver. Hər bir məktəbdə həkim var deyə ümid edirəm, ora müraciət et. Bunun bir tərəfini deyəndə, gəl o biri tərəfində deyəndə. Bu uşaqlar görünəcək vaxtda hamısı bağlı qalıblar, qapalı bir yerdədirlər. İndi bunlar çıxıblar, bir-birlərini, dostlarını görürlər, oynayırlar, qaçışırlar. İstər-istəməz o təmasda olurlar onlar. Nə qədər onları bir-birindən sosial məsafədə saxlamaq mümkündür məktəbdə? Çətin. Yəni, sual çoxdur əslində. Əsas odur ki, peyvəndlənək, hamı peyvəndlənək ki, uşaqlar bizim xəstəliyimizi digər ailələrə aparmasın. Elədir. Sağlamlıq deyəndə düzdür, biz ilk növbədə koronadan qorunmanı nəzərdə tuturuq. Korona gəlir, amma ciyərlər, bronxlar bunlar öz yerində. Amma uşaqların, mən biləm ki, bu distant təhsil dönəmində gözləri kifayət qədər gözlərinə mənfi təsir göstərib. Bu onlayn təsir sistemi, çünki saatlarla monitora baxmaq, daha sonra bir çoxlarının dərsləri də elə monitordan, kompüterdən də, kompüterlərdə ev tapşırıqlarını da elə yerinə yetirilir. Daha sonra gəlirlər ki, bir 15 dəqiqə mənə vaxt ver, oyun oynayayım. 15 dəqiqə, 2 saat 15 dəqiqə olur. Buna da görə də gözlər zərər görür. Elə gözlərdən danışmışkən, verilişimizin baş sponsoru Badam
Medical Center Badam Göz Mərkəzidir ve Dr. Fərəh Abdüləliyeva Badam Medical Göz Mərkəzində Novruz kampaniyası elan edir. 21 fevral, 21 mart tarixində müayinə cəmi 30 manat, katarakt əməliyyatı 600 manat ve eczimer lazer, yəni eynəklərdən azad olmaq üçün əməliyyat cəmi 800 manatdır ve ən müasir avadanlıqlarla kampaniyadan yararlanmaq üçün siz sadəcə götürürsünüz telefonu 050 201 1800 nömrəsinə əlaqə saxlayırsınız ve gözünüzü tam əminliklə Badam Göz Mərkəzinə etibar edə bilərsiniz. Fərəh xanım da bizim qonağımız olanda maraqlı söhbətləri ilə biz artıq bilirik ki, söhbət profesional xidmətdən gedir. 055 450 95 95 bizim WhatsApp nömrəmizdir. Biz lap əvvəldən sizə çağırış elədik ki, əgər sizin evdə hər hansı bir dekorativ nəyisə varsa, xalça mı olsun, köhnə qədimi bir lampa mı olsun və nəyisə müasir də ola bilər. Çəkin şəklini bizə göndərin ki, biz də ona baxaq, tamaşaçılarımıza göndərək və xalçaçılıqdan danışmışkən nəyə görə deyirəm xalçalara? Çünki bir qədər sonra bizim qonağımız Xalça Muzeyinin direktoru Şirin xanım Məlikov olacaq. Onu da xalçaçılıq haqqında, bu naxışlar haqqında söhbət eləyəcək. Çünki bugün od çərşənbəsidir. Od çərşənbəsində də ki, Novruzla aid olan bütün məsələlərə, məqamlara aydınlıq gətirmək istəyir. Yeri gəlmişkən... Elə dekorativ heç nəyiniz yoxdursa, özünüz bugün bizim Umnisə ilə bərabər onu hazırlaya bilərsiniz. Bax, bunu deyəcəkdim. Umnisə də bugün hər çərşənbə olduğu kimi, keçən dəfə səməni necə hazırlanır, onu göstərdi. Səməni bizim otaqdadır. Səməni böyüyür. 7 gün görmürük biz o. 3 gün, 3 gündür. Mən bu gün səhər fikir verdim. Mən bu gün səhər fikir verdim ona. Böyüyürlər. Birazdan Umnisə gətirəcək stüdyaya bura. Görək. Bugün yox. Bugün yox. Qoy tam hazır olsun. Və əgər biz sağlamlıqdan, daha doğrusu Novruz bayramından, adət ənənələrdən danışdıqsa, iş arasındadır ki, bizim adətlərimiz tək bizə yox, digər xalqların nümayəndələrinə də keçir və onlar da bu adətlərə sevə-sevə əməl edirlər. İş orasındadır ki, bizim Zeynəb gedib bir xanım var, ondan müsahibə götürüb. Həmən bu xanım Ukraynalıdır, amma səbzi plov pişirib. Gəlin baxaq görə, həmən bu Ukraynadan olan xanım od çərşənbəsində özəl səbzi plovu necə pişirib və nə baş verib ki, o Ukraynadan ola, nə baş verib ki, borç yerdə səbzi plov pişirib. Amma mən ən çox maraqlısı onadır ki, səbzi plov xanım. Onu Zeynəbdən sonra, sürətdən sonra. Bugün Azərbaycanda ikinci çərşənbə, o çərşənbəsi qeyd olunur. Bu münasibətlə xalqımızı təbrik edirik və bugün biz çox maraqlı bir xanımın qonağıyıq. Xanım Ukrayna vətəndaşıdır və uzun illərdir ki, Azərbaycanda yaşayır. Onu model kimi tanıyanlar da olub, amma hal-hazırda restoran sahibidir. Biz Lidiya Şestakın qonağıyıq. Lidiya xanım, o çərşənbəniz mübarək. O çərşənbə mübarək. Biz də sizi təbrik edirik. Bugün biz sizin qonağınızı nə bişirəcəksiniz bizə? Мы сегодня будем готовить мой авторский рецепт сабзи плов из осетрины. Гөзел qarşılamadan sonra biz işə başladıq. Elə yeri gəlmişkən bizə lazım olan ərzaqları da sayaq. Nərə balığı, düyü, baş soğan, göyərti, zəfəran, zirinc, duz, istiot. Bu arada gözüm biraz yanır. Elə bir mina Lidiya xanım ancaq plov pişirə bilir. 10 barmağında 10 mərifət var. Kələm dalması. Допустим, kələm dalması я обожаю готовить сайвой и гранатом внутри. Потом, например, ярпах dalması, учбаджи dalması. Сезон, когда начинается кюкю, например, начинается вот летом кюкю хочется, да, скажем так. Потом, когда Новрус приходит, ты делаешь столько шикербура, пахлава, уже сам становишься как пахлава. Лидия ханымын Новрус севгиси бир башкада. Хэтта ильк Новрузну гюлэрэ хатырлэйр. Я даже помню до сих пор свой первый шабалы плов на Новруз байрам. Меня накормила подруга, она меня позвала в гости, и это был мой первый Новруз, когда я попробовала одновременно. Это был вот шабалы плов с мясом, это были пахлава, шикербура. И утром мне надо было улететь, я куда-то летела, не помню, неважно.
Я еле встала, потому что у меня просто отказался с непривычки желудок. Но все нормально, за 14 лет я уже могу это все спокойно. Сәбірлі балығымызды тәмізлейіп, бульонын hazırlanma qaydasına keçdik. А вот эти хрящики, они нам понадобятся для того, чтобы мы сварили бульон, в котором у нас весь сабзи-плов будет тушиться. Бульонымыз qaynamaqda olsun, Зәфәранла зірінч дә дәмләнмәкдә. И у меня еще есть один мой особенный ингредиент, потому что... Тархун. Да, тархун. Сейчас самое время тархуна. Самый прекрасный вкусный тархун, который только существует в мире, это азербайджанский тархун. И я обязательно, потому что осетрина обожает тархун. Лидия ханым bizim тәрәвәзләре о кадәр вургунду ки. Бакинский огурец я вожу в подарки. Я куда, когда, да, в Украину я еду с собой 3 килограмма огурцов везу. 2 чемодана, один с одеждой, другой со всеми орешками, огурцами, помидорами. Байрама hazırlığa elə su çərşənbəsindən başlayır. Я очень люблю, когда только начинается самый первый вторник, су чәршәнбе. Я сразу покупаю себе семени и ставлю его, потому что это дает мне такую атмосферу праздника. И что уже совсем-совсем скоро, и уже все весна. Şirin-şirin söhbət edərək göğərtiləri doğrayıb, hissə-hissə soğanımızı əlavə edib bulyonla qarışdırdıq. Xanımlar, diqqətli olun. Plovun dadlı alınması üçün Lidiya xanım əsas məqamı açıqladı. Что очень важно, что мы сюда не делаем никакое масло. Иначе она сама по себе жирная, это будет очень жирно. Мы просто на сковородку, на сухую тефлоновую, вот так вот кладем нашу рыбку. И она очень жирная, она свой жир отдаст. То есть нам не нужно ее готовить, нам нужно, чтобы вот просто закрылся цвет. Hazırladığımız səbzinin üzərinə zirinci töküb, balıqları da əlavə etdik. Amma bu səbzidə tərxunun xüsusi yeri var. Я считаю, что самое лучшее сочетание – это осетрина и тархун. И поэтому в мой сабзи-плов с осетриной всегда идет тархун. И вот здесь вот мы его вот так уложим красиво. Сәбзімізі hazırlayıp, aşımızı дәмләмәе қойып, süfrəmizin bəzəyinə keçdik. Gəldi əsas məqama. Plovumuz artıq hazırdır. Zəfəranla plovumuzu bəziyib süfrəmizə təqdim etdik. Beləliklə, çərşənbəyə hazırıq. Çox sağ olun, Lidiya xanım. Mən sizə təşəkkür edirəm. Bizi evinizdə qonaq elədiniz. Belə bir dadlı bir yemək hazırladınız bizə. Bir daha sizin bayramınızı təbrik edirəm. Nə yaxşı ki, siz Azərbaycandasınız. Çox sağ ol. Siz bayramınız mübarək. Sağ olun. Elə sizin də çərşənbəniz mübarək. Növbəti çərşənbələrdə görüşərik. Mən bundan sonra Zeynəbdən soruşacağım hansı çəkilişlərə gedir ki, bəlkə yer olsa biz də gedək həmən o çəkilişlərdə. İndi balıq yeməsək də səbzisindən, düyüsündən yemək olar. Amma yemək tək süfrəmizin yaraşığı deyil. Daha doğrusu, süfrəmizin yaraşığı tək yemək deyil. Novruzda başqa atributlar da var. Əsasən də ki, bu ot çərşənbəsidirsə, demək, süfrənin üstündə şam olmalıdır. Və bu şamları bəzən özümüz hazırlamaq istəyirik. Bəzən dükkandan almağı məsləhət görürlər, amma özümüz alsaq daha yaxşı olar, məqsədə uyğun olar. Umnisə bizə bu işdə kömək olacaq. Sabahın xeyr, Umnisə! Sabahın xeyr olsun! Xoş gördük səni. Sabahın xeyr, ot çərşənbəniz mübarək. Tamaşaçılarımızı da salamlayıram. Bugün şam düzəldəcəyim, növbəti atribut dediyin kimi çox vacibdir. Birdə birini hazırlamışam. Göstərəcəm necə olub. Nəticə budur. Budur nəticə. Amma indi yavaş-yavaş hazırlayacam. Çünki şamı əritmək lazımdır. Bu, biraz proses vaxt aparır deyəndə mən artıq əritmişəm şamı burada. Necə baş verdi o əritmə prosesi? Zəhmət olmasın. Yox, zarafatsız deyirəm. Şamı kəsirik. Evdə ad gündən qalmış şamlar ola bilər. Köhnə şamları yığmaq olar. Köhnə şamlar ola bilər. Kəsirik, doğururuq, bir boş qaba tökürük belə bu şəkildə. Ondan sonra su vannası eləyirik. Su vannasına qabı qoyuruq. Başlayır əriməyə yavaş-yavaş. İsti suyun içində həmən o qabı qoyuruq. Əriyəndən sonra artıq şamımız hazırdır demək olar ki, boş qaba töküb dondurmaq lazımdır. Amma öncədən biz qabı, bax bu xama qabıdır. Xamanı yedikdən sonra tullamayın bu bankaları, çünki yararlı ola bilər. Bunu başlayacaq mən dekor eləməyə. Bəs sapı?
Safısa bildiyimiz bu fitili, bu sapı, məhz bu şamlardan çıxardıram. Belə kəsirəm, doğrayam, doğrayıram. Amma istənilən qalın sap da ola bilər, deyil mi? Ola bilər, yəni ola bilər, amma nəyə lazımdır ki, şam varsa şamdan da götürmək olar. O sapı da ortaya qoyacaq. Ortaya qoyacam, iki dənə taxtayla fiksasiya eləyəcəm şamın ortasına bu şəkildə. Və sonra şamı əlavə eləyəcəm və dekor eləyəcəm. Mən başladım yavaş-yavaş dekor eləməyə. Buyur. Siz də baxın. Bunun üçün mənə bilirsiniz nə lazım olacaq? Mən heç bir kleydən istifadə eləməyəcəm, onu da deyim sizə. Mən yalnız saç rezindən istifadə eləyəcəm. Bu şəkildə bankanın başına doğuram. Evdə nə var lazımsız əşyalar, doğrudan da. Banka, o rezin saplar, o rezinlər görürsün, saç rezinləri qalır evdə, köhnəlir. Bu şəkildə istifadələdim. Sadəcə aldığım bir şey var idi, o da ağac idi. İndi birazdan yaz gələcək, ağaclar gül açacaq. Siz özünüz bax, bu ağaclardan götürüb dərib evdə hazırlaya bilərsiniz. Novruza çatmasaz belə, yəni ondan sonra da eləmək olar. Belə şəkildə götürürəm, bunları bir-bir yavaş-yavaş taxıram bunun. Ətrafına düzürəm. Ətrafına düzürəm, bəli. Bəli, belə. Bunun düzəndə şam artıq içində olur onun, düzdür mü? Yox, birinci dekor edirəm, sonra şamı qoyuram. Çünki şam əriyir, yəni öncədən dondurmaq olardı. Bəli, olardı, amma mən istəyirəm ki, studiyada... O şamı tökəndə o güllər falan batmasın? Yox, batmayacaq, heç nə batmır. Göstərəcəm sizə. Siz də evdə eləyə bilərsiniz. Mən etsəm batacaq ona görə, ümumiyyəsə. Bu şəkildə. Onlar gəlin, baxım, yaxın. Onlar gəlin, gəlin, hamımız gəlin bir-bir. Görək nədir burada? Elə bir çətin şeydir. Nə verir baş? Hətta eləyə də bilərsən. Bizim ümumiyyəsə ümumiyyətlə universaldır. Xayiş edirəm, biraz vaxta. Smoothie də hazırlaya bilir, idman da eləyir, ev üçün şam da düzəldə bilir. Yemək də bişirir. Yemək də bişirir. Əslində, bax, xanımlar üçün də çox maraqlıdır bu bir iş olaraq. Çünki belə, məsəl üçün, mənim vaxtım yoxdur belə hazırlamağa. Satmaq da olar. Amma siz nəticədə evinizdəki o artıq əşyalardan belə dekorativ əşyalar hazırlayıb, satışa İnstagram səhifəsi açılıb, satışa çıxara bilərsiniz və öz biznesinizi qura bilərsiniz, elə deyilmi? Bəli. Belə maraqlı ideyaları onun üçün sizə verəcək. Siz də bunu hazırlayıb satın. Mənim kimi vaxt olmayanlara satın. Şamımız biraz donub, görürsən. Hə, bunu əritmisən. Mən sənə xayiş edəcəm ki, sən bunu belə tutasan. Ümumiyyəsən, adətən bu nə qədər vaxt çəkir bu işi görmək, bu şamı hazırlamaq? Necə? Nə qədər vaxt aparır? 10 dəqiqə, 10-15 dəqiqə. Bizim 10 dəqiqəmiz yoxdur, bizim sadəcə olaraq 2 dəqiqəmiz var. Ona görə sən çalış bu 2 dəqiqə ərzində onun həll edəsən. Deməli, bir ağız dondu bir damcı. İndi bunu qoyuruq. Mən burada darçından istifadə edirəm. Ağac olaraq. Artıq hazırı var da biri səhv eləmək. Hazır var, göstərəcəm. Hətta hazır oldu burada. Biri də hazırdır. Bunu da yapışdırmalı. Hətta hazırdır. Bu burada donacaq. Bu artıq hazırdır. Donmuş variantını da göstər. Donmuş variantını göstərirəm. Baxın. Belə tutki görsünlər. Nə gözəl. Bunu göstərim. Bax. Darçını sən əslində ağaç kimi istifadə elədin də. Hə, ağaç kimi istifadə eləmişəm. Hətta bu şama yağlar var. Efir yağları var. Əlində saxlatan göstərir, tamaşaçılarımız görmək istəyirlər. Göstərirəm. Əyək biraz, içini görsünlər. Gözəl. Efir yağlarını əlavə edirsən ki, yandıranda ətri gəlsin. Əslində bu darçının da ətri gələ bilər. Hə, gələ bilər. Bizdə burada quşumuz var. Belə ləzzətli. Bəs darçın yananda onun ətri necə gələcək? Darçın yananda da xüsusi bir ətri var onun. Darçının ətri dəyişmir. Hər kəsə məsləhət görəm ki, evdə lazımsız əşyaları tullamayın, yararlı eləyin. Təbii ki. Çünki belə bir məsələ var, deyir, saxla zamanı, gələr zamanı. Çox gözəl, Ümnisə, əlinə sağlıq. Çox gözəl və maraqlı bir ideyadır. Çox məharətlisən, özün də gözəlsən. Görüntüyə baxın, hər şey necə vəhdət yaradır. Rənglər, geyim, kəlağay, çox gözəl. Siz də maraqlı ideyalar istəyirsinizsə, Ümnisəni elə İnstagramdan da izləyə bilərsiniz. Bizim səhər mərkəzi səhifəmizə də baxın, biz orada paylaşdıq. Və ya əgər sizin maraqlı təklifiniz varsa 055-450-95-95 bizim WhatsApp nömrəmizdə, orada yazıb göndərə bilərsiniz ki, növbəti çərşənbədə biz nə hazırlayaq burada? Bizim hamımıza təklif, yoxsa Ümnisəyə təklif? WhatsApp-a təklif bizim hamımıza, yoxsa Ümnisəyə təklif edirlər. Elə görürsünüz.
gözellikten söz düşmüşken. Böyle de. Ünlisinin gözelliğinden danışmışken de biraz evvel ben biznesden danıştım ki biznesinizi kurabilirsiniz, böyle dekoratif eşyalar satabilirsiniz. Başka bir biznes de kurabilirsiniz. Mesela estetik merkez veya gözellik salonu açabilirsiniz. Çünkü artık üzüyaya gelir, yaza gelir, ya sonra yay gelir. Hamı güzel görünmek istiyor ve buna göre de Mesa Group şirketi size kömək edə bilər. Çünkü Mesa Group şirketinin bütün tibbi ve kosmetoloji cihazları mühteşem indirim var. İndi bu cihazları arayışsız, faizsiz, daxili kreditle ve 2 ilə dək rəsmi zamanətlə elde edə bilərsiniz. Bütün tibbi ve kosmetoloji cihazlara bu seçimi, bu fürsəti sizə məhz Mesa Group verir. Ünvan Şəfayət Mehdiyev küçəsi 154A, əlaqə nömrəsi 077-421-0990 veya 012-480-0945. Ümumiyyətlə, tutursan Mesa Group'u elə təqdim eləyəndə, elə təqdim eləyəsək, mən fikirləşəyim ki, gedin bir belki maşınımı satın bir abadanlıq alın, nəsə bir abiyyət taşımayız. Niyə də yox? Çox maraqlıdır, çox gözəl. Məşğul ola bilərsin. Bir otaq götürüb hansı klinikada icarəyə və işlətmək. Sizin əgər evdə maraqlı xalçanız varsa qədimi və ya hər hansısa bir dekorativ bir şey varsa siz də bölüşə bilərsiniz bizimlə. 055-450-95-95 bizim WhatsApp nömrəmizi çəkin, şəklini göndərin. Biz onu göstərək televizorda ki, siz qonaqlara, dostlarınıza deyəsiniz ki, mənim xalçamı televizorda göstərdim. Bizim qonağımız reklamlardan sonra olacaq. Şirin xanım Məlikov olacaq, Xalça Muzeyinin direktoru. Hələlik isə biz reklamlara ayrılır və daha sonra davam eləyəcək. Buyurun. Və reklamlara baxandan sonra siz yenidən səhər mərkəzinə baxırsınız. Bizim qonağımız var. Azərbaycan Milli Xalça Muzeyinin direktoru Şirin xanım Məlikovadır. Salam, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Şirin xanım, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox sağ olun. Birinci sualım, bilirsiniz, bu ot çərşənbəsidir. Novruz atributlarından danışırıq. Ona görə də məsələ bu məqsədlə də sizi dəvət eləmişik bura xalçaçılıqla bağlı. Çünki istənilən Novruz dekorunda xalça olur. Mütləq şəkildə olur. Və indi mənim maraqlıdır ki, cavanlarda xalçaçılığa maraq, həvəs var indi hal-hazırda. Yoxsa ki, artıq digər sənət növləri kimi biraz deyəcəksiniz ki, yox bilirsiniz, indi o qədər maraqlanmırlar. İndiki cavanlar. İndiki cavanlar tam fərqlidirlər. Amma bəlkə indiki tam fərqlidir. Bəlkə WhatsApp-da bizdə tam fərqlidir. Əksinə göndərirlər. Biz baxacaq biraz da o. 055-450-95-95 WhatsApp nömrəmizdə. Əgər sizin də nəsə evinizdə bir xalça falan varsa, mütləq göndərin, biz baxaq. Cavanların həvəsi xalçaçılığa. Bəli, çox sağ olun. Demək lazımdır ki, həqiqətən də bu sənət bizim ən qədim sənətlərdən biridir. Bu bizim çox sevdiyimiz ənənədir, hansı ki, əsrlər boyu davam olunur. Və bizim üçün çox vacibdir ki, ilk növbədə onu deyim ki, dünyada ilk xalça muzeyi Azərbaycanda açılmışdı 67-ci ildə. Heç də təsadüfi deyil. Təbii ki, biz bu sənətin ölkəsiyik, ən qədim ənənələr məhz bizdədir. Və vacib odur ki, bu sənət nəinki bizim muzeylərimizdə yaşamaqdadır. Amma indiki zamanda da davam olunur. Yəni, xanalar evlərdə var. Xanımlar indiyə qədər xalçaları toxuyur və öz uşaqlarına ceyizlik xalçaları hazırlayırlar. Və bizdə tədris olunur xalçaçılıq sənəti həm universitetlərdə, həm kolleclərdə və deyim sizə ki, hal-hazırda Azərbaycanda xalçaçılıq sənəti öz çiçəklənmə dövrünü yaşayır həqiqətən də. Ona görə ki, bildiyiniz kimi Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin də Azərbaycanın bütün bölgələrində yeni sexlər açılır. Orada yerli xanımlar cəlb olunur bu işə. Təbii ki, onlar bu sənətə gəlir və bu sənət həmişəki kimi qadınlara gəlir gətirir. Ailələrə gəlir gətirir və bu da çox vacibdir. Biz muzey kimi, Azərbaycan Milli Xalça Muzeyi kimi nəinki qədim xalçaları qoruyub saxlayırıq, eyni zamanda biz qədim unudulmaqda olan xalça texnologiyaları bərpa edirik muzeyimizdə. Biz bir qədər öncə sizinlə müzakirə edirdik xofsuz xalçaları və dedik ki, bir neçə texnologiyalar mövcuddur xofsuz xalçaların və onların əsas olan, məsələn, palastar, kilimlər, sumaqlar indiyə qədər toxunur bölgələrdə, Bakıda. Lakin
digər texnologiyalar, verniz, zililər, şəddələr demək olar ki, unudulmaqdadır. Və biz muzeyimizdə bu texnologiyaları bərpa elədik və bizdə xüsusi ustad dərslər də aparılır. Hamı dəvətlidir, yəni ki, və bizə gəlirlər. Və maraqlı odur ki, həm cavan nəsil, yəni uşaqlar. Biz, bəli, bəli, biz uşaqlarla mütəmadi olaraq ümumiyyətlə işləyirik. Bizdə Azərbaycanda ilk belə, bəli, məhz bizim muzeyimizdə bu yarandı, təhsil şöbəsi. Yəni bu təhsil şöbədə bizdə bir-birindən maraqlı ustad dərslər keçirilir. Bütün texnologiyaları biz öyrədirik, həm praktiki baxımdan, həm də nəzəriyyə baxımdan. Şirin xanım, deyək ki, bax indi bizə baxan bir tamaşaçı var, gənc xanımdır. Texnikum bitirib, oturub evdə və düşünür ki, mən nə işlə məşğul olum, hara işə düzəlim. Gəlib, öyrənib, işə düzəlib, pul qazanmaq mümkündür xalçaçılıqla. Xalçaçılıqda, məncə, hal-hazırda mümkündür. Hətta evlərdə də qadınlar xalça toxuyub satışa çıxara bilərlər. Və bu praktika həmişə bizdə olub. Qədim dövrlərdə də olub, elə 19-cu əsrdə. Və Sovet dönəmində yəni xanımlar həm sexlərdə fəaliyyət göstərirdi, bəzi xanımlar isə öz evlərində onların xanaları dururdu və yenə də Azər xalça tərəfindən onlara sap, hər şey verilirdi, çeşnilər verilirdi və onlar xalçalar toxuyurdu. Və təsəvvür edin ki, qış zamanı bütün neçə nəfər qadın xeylağı var idi ailədə. Onlar hamısı cəlb olunurdu xalça toxunuşuna və bir neçə xalça toxunurdu və hər xalça da sonra yaxşı qiymətə satılırdı. Yəni, bu da ailəyə yaxşı bir gəlir gətirirdi. Mən yadımdadır, mən uşaq olanda Qusarda ləzgilər sumaq toxuyur. Mənim yadımdadır, 5-ci, 6-cı sinifdə oxuyurdum və o cihaz anamın dayısı gildə var idi və biz orada toxuyurduq. Hətta mənə öyrətmişdir, indi ki, yadımdadır, yaşıl saplardan hansısa bir naxışı etmişdim. Və o naxışların necə, ümumiyyətlə, necə olur ki, eyni olur naxışlar? Ümumiyyətlə, o naxışların bir tarixçəsi varmı, bir hekayəsi olurmu? Bu çox böyük bir mövzudur, yəni çoxlu disertasiyalar yazmaq olar bu mövzu haqqında. Təbii ki, bizim xalçalarımız, biz bunu dəfələrlə deyirik ki, bütün bizim tariximizi əks etdirir. Yəni, inancıları, bizim folklorumuzu, ədəbiyyatı, hər bir şeyi. Yəni ki, ona görə də bu çox dərin bir məsələdir və illərdir və 10 illərdir elm adamları öz həyatını həsr edir ki, bu xalçalarda olan naxışları açsınlar, onların mənasını bilsinlər və demək lazımdır ki, təbii ki, illər keçir və inanclarla bağlı olan ornamentlərin mənası itirilir. Ola bilsin ki, hətta bu ornamentlərin adı da dəyişilir. Bəli, daha məsələn, indiki dövrə aid olan adlar verilir. Lakin tarixə biz baxanda biz bu ipləri tapa bilirik və çox maraqlı faktlardan birini mən sizə danışmaq istəyərdim. Bizim muzeyimizin kolleksiyası məhz 70-ci illərdə daha çox toplanılırdı. Lətif Kərimov muzeyin, siz bilirsiniz, görkəmli bizim xalça şunas və xalça muzeyinin banisi. Onun başçılığı ilə bizim elm adamlarımız gedirdilər, bütün Azərbaycanı qarış-qarış gəzirdilər ki, bu kolleksiyanı toplasınlar və bu 70-ci illərdən mən danışıram. Hansısa bir Qarabağda, bir ucqar kənddə, Alaçıqda onlar çox gözəl vərnini görüblər. Bu xofsuz xalçadır, onun üzərində S formada olan naxış var. Bu da qədim naxışlardan biridir, əjdahanın simvoludur. Əjdaha isə bizdə suyu rəmzləşdirir və bərəkət simvoludur və bir tərəfdən də qoruyucu simvoludur. Yəni, hər bir evdə belə bir xalça olmalı idi, bəd nəzərdən qoruyurdu bu evin sahiblərini və alimlər görüblər çox gözəl xalça
xalçanı bu alaçıqda və xanıma dedilər ki, bu xalça muzeylikdir. Siz ya onu satın bizə, ya da onu bizə bağışlayın. Biz muzeydə təqdim edək. Xanım da dedi ki, hansı xalçanı istəyirsiniz, götürə bilərsiniz. Lakin bu xalçanı mən verə bilmərəm ona görə ki, ailəmizə nəsə olacaq. Yəni, bu qədər inancı var imiş. Bəli, təsəvvür edin ki, bu 70-ci illərdir. Bu inancılar yaşayırdı ki, o vernilərin üstündə uşaqları qoyanda ilan dişləməz. Və ya nəsə bir pis şey olmaz. Yəni, belə bir inancılar olmuşdu və hal-hazırda biz çox istəyərdik ki, bu xalçalar hər bir evə qayıtsın. Yəni, bu ənənə davam olunsun. Xanımlar yenə də biz indi Qarabağa qayıdırıq. Və Qarabağ, siz bilirsiniz ki, bizim xalçaçılıq sənətinin ən böyük bir mərkəzidir. Ən gözəl xalçalar, vaxtı ilə ən böyük ölçüdə olan xalçalar məhz Qarabağda toxunulurdu. Ən bahalı da Qarabağ xalçalarıdır. Bahalıdan söz düşmüş gəlçinin xanım. Elvinin bir sualı var sizə. Bir sualım var sizə. Deməli, bu dediniz alaq, sataq filan. 34 milyon dollara satılan bir xalça ekranda. Bunun haqqında məlumat verərdiniz. Bu niyə görə belə bahadır və hər evdə belə bir xalça olmalıdır mı? 34 milyonun varsa. Niyə görə bu belə var? Naxışlardım burada. Bilirsiniz, xalçanın qiyməti, ümumiyyətlə, bu ilk növbədə onun tarixi əhəmiyyəti və bədii əhəmiyyətindən bizə danışır. Yəni, nə qədər xalça qədimdirsə, o qədər onun qiyməti böyük olacaq. Orada istifadə olunan materiallar çox vacibdir. Yəni, ipək xalçaları çox həmişə baha olub və hal-hazırda hətta müasir dövrdə də ipək xalçaları çox bahadır. Burada tarixi nədir bu xalçanın, nə qədərdir? Bu cür xalçalar 18-ci, 19-cu əsrlərdə toxunulurdu və demək lazımdır ki, bu xalçalarda saray xalçalarıdır bu. Yəni, bu xüsusi çeşnələrin üzərində toxunulan bir xalçalardır və o çeşniləri həmin dövrün ən görkəmli rəssamlar tərəfindən olunurdu, çəkilirdi. Yəni, bu vacib bir şeydir. Xalçaçılıq sənətində bir neçə istiqamət var. Yəni, tərəkəmə xalçaları var, sonra şəhər xalçaları var, hansız ki, kərxanalarda toxunulurdu, saray xalçaları var. Yəni, bunlar bir-birindən fərqlənir. Bəli. Şirin xanım, bəs Rusiya Etnografiya Muzeyində talə ipini xalçaya toxuyaraq Azərbaycan Dekorativ Tədbiqi Sənəti Rusiya Etnografiya Muzeyinin kolleksiyası adı altında Azərbaycan xalçalarının sərgisi keçirilib. Bu haqda zəhmət olmasa tamaşaçılarımıza və bizə məlumat verir. Toxalıma deyək, onu sıxan bir göstərsin. Bəli, bu gözəl bir layihədir. Mən ilk növbədə demək istəyirəm ki, Cənab Prezident tərəfindən xüsusi bir proqram imzalanmışdır ki, 2018-2022-ci illəri əhatə edir xalçaçılıq sənətinin qorunması və inkişafına dair və bizim muzeyimizə də düşən orada vəzifələr var və bu vəzifələrdən biri də dünya muzeylərində saxlanılan Azərbaycan xalçaların atribusiyasını etmək, sərgilər keçirtmək, kitablar yazmaq və bu istiqamətdə biz öz işimizi aparırıq. Yəni, 2020-ci ildə bizdə belə bir layihə Türk və İslam İncəsənəti Muzeyi ilə gerçəkləşdirildi. Yəni, o muzeydə 130-dan çox qədim Azərbaycan xalçaları qorunub saxlanılır. 17-18-ci əsrə dair. Yəni, bu xalçalar heç vaxt işıq üzü görməmişdi. Çox təəssüflər olsun ki, daimi ekspozisiyada yer almamışlar və saxlanç fonlarda onlar saxlanılırdı. Vəziyyətləri də o qədər qənət baxış deyildi. Yəni, biz bu xalçaları hamısını çıxartdıq, fotofiksasiya elədik, kitab yazdıq, onların atribusiyasını dəqiqləşdirdik. Hətta Türkiyədə bu xalçalar Qafqaz adı ilə saxlanılırdı. Yəni, hal-hazırda Azərbaycan adı orada, atribusiyada var və 12 xalça bərpa olundu, konservasiya olundu və sərgidə, hal-hazırda da sərgi davam olunur. Niyə? Ona görə ki, pandemiyaya görə muzey bağlı olmuşdu və keçən il mart
mart ayında biz o sergini açdıq. Daha bir il keçdi. Demək olar ki, lakin sergi davam olunur və bu işlər biz Rusiya muzeylərlə də davam etdirirdik. 2018-ci ildə biz Rusiyanın ən böyük etnografiya muzeyi ilə memorandum imzalatdırdıq və orada təsəvvür edin ki, 3000-ə yaxın Azərbaycana aid olan əsərlər qorunub saxlanılır. Onların çox balaca bir qismi daimi ekspozisiyadadır. Əksəriyyəti isə hamısı fondlarda saxlanılır və onların üzərində iş aparılmamışdır, tədqiqatlar aparılmamışdır. Yəni, deyim, hətta toz basmışdı bütün bu əşyaları, amma orada çox gözəl nümunələrdir. Ancaq xalçalar yox, milli geyim, tikmələr, zərgərlik nümunələri. Yəni, çox böyük, gözəl bir kolleksiyadır. Və biz iki il ərzində bizim əməkdaşlarımız və Rusiya Etnografiya Muzeyinin komandası işlədi bu layihə üzərində. Yəni, təsəvvür edin ki, bütün bu əsərlərə baxış keçirildi. Yəni, ən gözəli, ən maraqlısı seçildi, onların fotoları çəkildi və bu kitab çox mühüm bir elmi araşdırma kitabıdır. Burada ilk dəfə olaraq bu xalçalar həm texnologiya üzrə, həm də bədii quruluşa görə tədqiq olunmuşdur. Və bu kitab, ümumiyyətlə, hətta onu da qeyd edim ki, bu kolleksiya 1904-cü ildən yığılırdı. Və o muzeyin, o dövrün etnografları gəlirdi Azərbaycana, yəni onlar hamısı, bütün bunları özləri yığıblar. İnsanlardan, əhalidən, onlar bütün Azərbaycanı gəzirdilər. Və bu əsərlərdən başqa onlar fotolar da çəkirdi. Yəni, bu muzeydə bizə aid olan çox maraqlı fotolar var, arxiv fotolarıdır. Və ilk dəfə olaraq biz o foto arxivi də qaldırdıq. Yəni, bu da hamısı indi bu kitabda var. Bəli, yəni tədqiqatlar iki muzey arasında aparılırdı. Bu da çox vacibdir ki, bizdə diyaloq daha var. Yəni, atribusiya məsələləri. Yəni, onlar, məsələn, dəqiq yazırdılar hansı rayondan, hansı, məsələn, kənddən, hansı xalçanı onlar əldə etdilər. Amma xalçanın adı, xalçanın, yəni ki, o ornamentlərin mənası və s. onlar hamısı qalmışdı sir kimi. Şirin xanım, sir kimi deyirsiniz, bizim tamaşaçılarımızda da var həmən o sirlərdən. Gəlin, onlara da bir yerdə baxaq görək. Bizim tamaşaçılarımız öz xalçalarını göndəriblər. Baxın, bu bizim WhatsApp nömrəmizə göndərilən şəkillərdir. İndi hal-hazırda bu xalçalar evlərdə var. Çox gözəldir. Mən sizə üst tutub demək istəyirəm ki, Xalça Muzeyi 2020-ci ildən çox maraqlı bir layihəni gerçəkləşdirir. Yəni, xalça hekayəsidir. Və bizə bütün dünyadan insanlar öz xalçaların fotoları göndərirlər və onun hekayəsini danışırlar. Yəni, çox maraqlı bir bizdə məlumatlar toplanılır. Biz müştəriyyətlərdir. Gərək olaraq nəyəsə eləyə bilərik? Bəli, təbii ki, bizə göndərin. Şirin xanım, biz sizə gəldiyiniz üçün təşəkkür edirik. Çox sağ olun. Və biz davam eləyəcəyik. Qısa bir fasilədən sonra xəbər blokumuz var. Xəbərlərdən sonra biz yenidən qayıdacaq bu studiyaya, dünyada və Azərbaycanda baş verən ən maraqlı xəbərləri nəzərinizə çatdırmağa. Bəli, qayıtdıq studiyamıza. Xəzərə baxırsınız, səhər mərkəzi davam edir. Bir-birinə maraqlı, musiqili qonaqlarımız olacaq. Bugün o çərşənbəsidir və biz çalışdıq ki, bugün sizin evinizdə də, studiyamızda da bu havanı yaradaq. Amma təbii ki, sponsorlar olmasa, insanın əhvalı da, hava da fərqli olur. Bizim verilişimizin baş sponsoru Badam Medical-dır və Dr. Fərəh Abdüləliyevə Badam Medical Göz Mərkəzində Novruz kampaniyası elan edir. 21 fevral, 21 mart tarixlərində müayinə cəmi 30 manat, katarakta 600 manat, eqzimer lazer əməliyyatı, yəni eynəklərdən azad olmaq istəyirsinizsə, bu bahar eynəksiz gəzin, cəmi 800 manat. Ən müasir avadanlıqlarla kampaniyadan yararlanmaq üçün telefonu götürürsünüz və 050-201-18-00 nömrəsi ilə əlaqə saxlayırsınız. Gözünüzü tam əminliklə
Madam Göz Mərkəzinə və Fərəh xanıma etibar edə bilərsiniz. İkinci sponsorumuz isə gözəllik haqqında, belə deyək, gözəllik üçün, gözəllik naminə bir biznes qurmaq istəyirsinizsə, sizə Mensa Group kömək edə bilər. Çünki estetik mərkəz və ya gözəllik salonu açmaq istəyənlərin köməyinə çatır, endirimlər davam edir və ölkənin ən böyük kosmetoloji cihaz seçimində malik olan Mensa Group şirkətinin bütün kosmetoloji və tibbi cihazları arayışsız, faizsiz, daxili kreditlə və 2 ilədək rəsmi zəmanətlə əldə edə bilərsiniz. Ünvan Şəfaət Metri küçəsi 154A, əlaqə nömrəsi 077-421-0990 və ya 012-480-0945-dir. Bizim WhatsApp nömrəmiz də aktivdir. Buyurun, suallarınız, təklifləriniz, qonaqlarınıza bəlkə suallarınız var. Bizə yazın 055-450-9595 və ya Instagram səhifəmiz Səhər Mərkəzi. İlə qonaqlar demişkən, mən istəyirəm bizim bugünkü qonaqlarımızı təqdim edim. Ümumiyyətlə, od deyəndə, alov deyəndə, bayram deyəndə, bayramlar deyəndə bizim saz ağlımıza gəlir. Saz havaları, zurna havaları və bununla əlaqədar biz bugün studiyamızı çox sevilən, adı sazla bir gedən gözəl bir xanımı, əməkdar mədəniyyət işçisi Zülfiyə xanımı dəvət etmişik. Aşıq Zülfiyə bizimlədir buradan. Sabahın xeyir olsun və biz sizə söz vermişdik ki, Zülfiyə xanımın bir duet ortağı var, hansı ki hər zaman ondan gileylənir. Biz bu barədə demişdik. Bəli, gileylənirsiniz. O da bizim hörmətli, sevimli müğənni Babək İbadovdur. Özünü yaxşı aparmır. Zülfiyə xanım, Quluzadə, Babək Quluzadədir. Babək bəy, Zülfiyə xanım sizlə, siz tələbəsizsinizmi yoxsa? Yox. Övladıdır. Əlbəttə ki, bugün Zülfiyə xanım övladı da gəlir bizim istəyirəmizə. Xoş gəlmişsiniz, sabahınız. İnsanlara yaxın oturun. Zülfiyə xanım, və Babək bəy, biz çalışdıq ki, bugün od çərşənbəsidir, tutub bayaq dediyi kimi biraz Novruz ab havasını yaradaq. Ona görə istəyərdik ki, söhbətimizə keçməmişdən əvvəl. Bir salamlaşın, bir salamlaşın, sonra deyəcəm sizə. Hər kəsi salamla. Sabahlarım xeyir olsun. Hər kəsi salamlayırıq, bütün Türk dünyasını salamlayırıq. Bizi izləyən bütün tamaşaçıların sabahları xeyir olsun, bayramları mübarək olsun. Bu bayramlar öz gəlişi ilə bütün evlərə xeyir, bərəkət gətirsin, sevinç gətirsin inşallah. Təşəkkür, inşallah sizin sözünüz, arzularınız çin olsun. Mən istəyirəm ki, söhbətimizə keçməmişdən əvvəl sizdən bir ifa xahiş eləyək ki, başlayaq bugünkü od çərşənbəmizi, daha sonra siz... Məndən yoxsa Babəkdən? Öz aranızda bölüşdürə bilərsiniz. Bu artıq ailə daxili məsələlərdir. Biz burada... Babək mənə mikrofonu verək sizə. Zülfiyə xanım ilk dəfə deşidir. Onu soruşacaqdım ki, necə tələbədir Babək? Babək çox... Sözə baxmayacaq. Aha, Babək gözü deyilir. Babək... Mahnını ilk dəfə işidirsiniz. Zülfiyə xanım, xayiş edirəm, bax bu dəqiqə canlı-canlı. Mənim gördüyüm işlərdən əsbirin xəbər olmur. Xəbər olmur? Yox. Gələ deyəsən xəbərim oladan, ətər olsun. Niyə axı bəs bu ailə daxili belə münasibətlər var? Qırır o rəyibirmimizə, qırır o rəyibirmimizə. Zülfiyə xanım, qiymətləndirir, necə qiymətləndirirsiniz? Bax, mahnı necə oldu, nə xoşuza gəlmədi? Mahnı xoşuma gəldi əksinə, xoşuma gəldi. Elə oxulan kimi dedim, mənə bax, mənə deməyib, təzə yazdırıq dedim. Bəs sizdə elə bəri mahnı var ki, Babəkin xəbəri yoxdur? Yox. Çünki həmşə gedənə mən qalsanlar... Mən aranjman edirəm. Doğrudan, aha! Bu qədər olmaya bilmir. Maraqlıdır. Ancaq bunda olur, hə. Zülfiyə xanım, ümumiyyətlə, Novruz, çərşənbələr, adət-ənənlərdən danışanda həmşə deyilər ki, küsürlər barışmalıdır və siz 2017-ci ildə verin müsahibələrin birinə demişsiniz ki, mən yoldaşımla cəmi bir dəfə küsürlü qalmışım, o da Babəkə, 3 gün. O da Babəkə görə olubdur. Hə, Yox, Babəki, elə bil, Babəki vurmuşdu. Əslində, həmişə mən deyirdim. Bütün gün dövdürəm. Vay, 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 vay. Başlıqlar gedəcək. Buyurun, buyurun. Babəki vurmuşdu, mən dedim ki, niyə vurursan da? Dedi ki, əgər sən deyəni mən deyirəmsə, mən deyəni də sən deyir. Sözümüz bir olsun. Sözümüz bir olmasa, dedi, onun axırı nətər olacaq bə? Dedim ki, nə bilim, istəmirdim ki, o vursun, elə bilirdim ki, o vursa möhkəm vurar, nə bilim. İstər-istəməz, ana ürəkdir, dözüm. Özüm vuranda rahat olur. Keçdərizəsi vurursunuz. Yox, bir dəfə, hətta Babəkin üstündə mən bir təpik yemişəm, oyuna götürüm ki. Demək, buna da nə deyəndə o qədər ağıllı uşaq idi ki, uşaqlıqda.
İran. Onun altında kaç çekişsin uşağımız. İndir sen deyip bende yaramaz. Yok, bir de bana deyir ki, beni çok künce koymuştun. Yadına gelir, deyirəm ki, belki de künce koymağın neticesidir ki. Senden narazı döylem de. Şükürler olsun. Olur, olur. Tabii ki benim danışımda. Birinde bir defa dedim ki, özlerine deyende, sözü bakmayana deyirdim ki, bak git orada dur, özlerine, ben gel demeyince ne kadar gelme. Məhlədə də kartof çıxardırdıq, atam gilə kömək eləməyə getmişdim. Bu da belə o qədər durub ki, yadımdan çıxıb, mənim də başım qarışıb. Bu da beləcə başını vay, vay, qoyub... Ağlatmayın bizi Zülfiyyə xanımla, xayş edirəm, lazımdır, danışmayın, xayş edirəm. Bu dəqiqə indi. Onun üstündə atam vurmuşdum. Bayram günü, gəlin sevinəyib, sazı da gətirmişsiniz bura. Yeri gəlmiş, elə sazdan söz düşmüş ki, neysə bir ifa eləyin də siz də bizim üçün zəhmət olmasın. Bayram ahbabasını, Babək artıq başladı, siz davam edin. Olar. Ama istəyirəm mahnı gəlməmişdən qaba, bunun bir balaca açıqlamasını verim. Buyurun. Bu demək, bunun sözləri, indi oxuyacağım sözlər, əhərdə yaşayan Böyük bəy Ələkbər oğlunun sözləridir. Musiqi mənim söz, musiqi mənim. Demək ki, bu 44 günkü müharibə oldu. Deyir, ürəyimdən keçdi, deyir, yoldaşıma deyir, dedim ki, mən də getmək istəyirəm, oradakı qardaşlarımın yanında olmaq istəyirəm, deyir. Elə bir sanki onsuz da icazə verməzdilər. Deyir, gördüm ki, bunun o qədər gözləri doldu, sanki bu saat bahar buludu kimi tökəcək. Orada yazdığı bir şeir var idi, mən də onu istəyirəm. Böyük məmuniyyət. Gəlmək səhniyə alaq sizi və bərabər dinləyək.
aşıq Zülfiyə və Səhər Mərkəzi Babək Uzadadır buradadır. Ana bala, ikisi də gəlirlər, xoş gəlirlər. Allah həyatınızda özünüzü güldürəcək hadisələri çox etsin. Bəli, amin. Bəli, bəli. Zülfiyə xanım, Novruz bayramına hazırlıq gedir ailədə, şəkər bura, paxlava, pişirmişsiniz artıq, yoxsa hələ ki yox? Yox, mən onları bacarmıram, yalandan deməyim. Aha, ekskluziv olaraq. Vallahi həqiqətən bacarmıram. Yazın bir yerdən ki. Ümumiyyətlə, xəmir xörəklərindən olan heç nəyi bacarmıram. Bəs Tovuzdan olasınız, belə təmtəra ana Novruz bayramı qeyd olunan bir bölgə, bir çox region. Mən məsələ bil, 4 bacım böyük olublar deyim, mən bacıların kiçiyi olmuşam deyəm, heç mənə iş gördürmürlər. Zülfiyə xanım müşahidə edib, o Şəkər, ona Şəkər bura hazırlayanda, sazdan. Şəkər, mən yemişəm. Bəs... Babəkin ailəsində indi hal-hazırda şəkər buralar sizin xəbəriniz var. Yox, qaynanası yaxşı bacarıqlıdır. Payım gəlir bir hər ildə. Zülfiyə xanım, biz belə bir oyun da deməyizdik. Sadəcə olaraq biz istəyirik ki, tamaşaçılarımız Babəki sizin gözünüzdən daha yaxşı tanısın. Siz bildiyiniz kimi daha yaxşı tanısın. Bəzi suallarımız var. Mən gedim. Yox, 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 əksinə, əksinə. Hariyə etsən, otur. Bəzi suallarımız... Bəzi suallarımız var ki, onları indi biz ünvanlayacaq. Gəlin ondan öncə çox xayiş edək, bizim WhatsApp-a səslənək. WhatsApp-dan olan izləyicilərimiz, WhatsApp-a yazan izləyicilərimiz xayiş edək, zəng eləməyin, səs atmayın, sadəcə yazın. Suallarınız varsa, Zülfiyə xan buradadır, Babək buradadır, onlara suallarınız varsa, bizə suallarınız varsa, 055-450-95-95 və Səhər Mərkəzi İnstagram səhvəsindir. Biz də oyunumuza başlayaq. Oyun deyəndə ki, bəzi suallarınız sadəcə müsabiqə kimi. Babək, bu sualı sizə verəcəm. Amma Zülfiyyə xanım təsdiqləyəcək yoxsa yox. Babək daha çox hansı yeməyi sevir? Variantlarımız da var. Artıq bəllidir ki... Zülfiyyə xanımdan soruşa. Artıq bəllidir ki, bu A variantı sizə aid deyil. Xəngəldə A variantı. Niyə sevə bilər? Xəngəl, B variantı kebab. C variantı, C variantı isə katli. Kolar kim sevmir ki? Hansını? Hansını daha çox sevir? Diqqət, Babək hansını daha çox sevir? Babək cavab vermir elə. Babək cavab vermir. Zülfiyyə xanım hansını daha çox sevir? Ən çox sevdiyi katlet. Katlet. Katlet? Sevir katlet. Düzdür Babək. Aha. Düzdür. Düzdür. Mama nə deyir o da? İkinci sual. Hansı bunlardan sadaladığının hansı daha çox olsa Babəkin üzü daha çox gülür? Elə katlet. Yox, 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 yox. Elə katlet beləcə gülür. Gələndə belə, ara gedirdi, gələndə deyirdi ki, katlet var, katlet var, yəni gəlmişəm, onunla başqa deyəm yox. Bu sualını da artıq bildik. Yox, maraqlıdır. Hansı daha çox olanda Babəkin üzü gülür? Deməli, variantlar, pul, uğur, hüzur. Katlet. Məncə pulda daha çox üzü gülür. Pulda daha çox gülür. Pulun yerdə hər şey vardır. Yox, uğur. Uğur olanda Babəkin üzü gülür. Çünki uğur sonra pul gəlir. Pul da gəlir. Bir mahnı yazanda xalq tərəfindən sevilirsə, o mənə puldan daha çox dəyər. Əlbəttə. İndi mən zarafat elədim, təbii ki. Budur. Növbəti sual vermək istəyirəm. Haqsız olduğunu qəbul edirmi? Hərdən? Haqsız olduğunu? Yox, həmişə. Hərdən. Hərdən qəbul edir. O, mənə kömək eləyir. Babək, səncə? Dosta zəng. Haqsız olduğunu qəbul edirsənmi? Zülfiyyə xanımın sözlərinə görə hərdən. Bilirsiniz necə, bəzi şeylər var ki... Ana deyən sözdən çıxmaq olmur. Yox, o qalsın bir yana. Həyatın bəzi qanunları var ki, gerçəklik, doğruluq. Yəni, onu bilə-bilə də haqsız oluramsa, onun üstündə savaşıram. Amma yenə də anama görə qəbul edirəm. Yəni, tək o deyən olsun, rahat olsun. Ebi yox, mən burada haqsız oluram. Həmişə, onda belə çıxır ki, həmişə ananızın dediyindən razılaşırsınız. Yaxşı, növbət uşaq. Babək deyəsən, kövrəldir Zülfiyyə xanım. Ancaq mailə gəlir ki, elə döysən, axı, niyə yalan danışsın? Yox, yalan demirəm. Zübarə məncə səmimidir. Mən səmimi gəlir. Çox dəyişək. Əslində, o dedi. Su gətirin, su səhvim. Yox, rahat müsahibə almaq istəyirsinizsə, qardaş, mənlə təkbətək söhbəkəyəm. Nə var, nə yox deyirəm. Mən rahatam, mən sərbəstəm. Bizim məqsədimiz sizi küstürmək deyil. Ətlə dırnaq ayrılmır, biz küsmürək. Onu demək istəyir. Babək dedi axı ki, mən düz olsam, axıra qədər gedirəm, düzdüyümü ispat eləyirəm. Yox, əgər səhv olsam, adamın dediyinə razılaşır. Səhv olsam, yana olsa bu oyunu alıram ki, yaxşı mən səhv. Məsələ zatın haqsızlıqdan gedir. Zülfiyyə xanım, uşaqkən necə bir idi Babək? Tənbəl, dəcəl, yoxsa sakit? Babək cavab verməli nə? Çox ağıllı uşaq olur. Nə deyəndə yerinə gətirir, çox da təhlükar uşaq olur.
sakin. Çox da təmizkar. İndi zayi çıxıb deyir. Pəmbə. Şükür Allah, hakim məsəl üçün təmizliyi, mən deyərdim ki, bəlkə də, bəlkə də örnək olacaq biridir Babək təmizliyi. Maraqlı. Gözlə o görürsünüz. Zülfiyyə xanım, sonuncu sualdır. Bu sonuncu sualın sonuncu variantını istəyəcəm ki, siz səsləndirəsiniz. Demək, Babəklə ən çox qürur duyduğunuz an, universitetə daxil olanda, sizinlə duet oxuduğu zaman, yoxsa... Babəkdən... Universitetə daxil olanda xəbəri yox idi. Mahlardan o xəbər olmadığı kimi. Bu onu göstərir ki, Babək müstəqildir və Babək müstəqil uğur əldə edir. Bu onun bariz nümunəsidir. Amma bu sualın cavabı var. Yox, mən deyim də, Babək kimsə Babəkin haqqında xoş bir məlumatı mənə verəndə mənə qürur verici olmur. Yəni uğurları haqqında sizə məlumat verəndə? Yəni deyəndə ki, Babək, məsələn, kiməsə dəstək oldu, kiminsə, hansı bir yetiminsə başını sığalladı, mənim üçün Babək ən qürur verici onda olur. Yəni insani keyfiyyətləri var, nəinki sənətlə bağlı. Deməli, bunu tez-tez yaşayırsınız, ona görə bunu xüsusi vurguluyorsunuz. Maraqlıdır. 055-459. Sonra eşidirəm və ondan qürur duyuram. İçimdə bir sərinlik. Həmişə belə fəxr eləyəsiniz. 055-450-95-95 bizim WhatsApp nömrəmizdir. Bizim studiyamızda qonaqlarımız Aşıq Zülfiyyə və Babək Quluzadə. Sualınız varsa yazın, göndərin, biz səsləndirək. Babək, demirsən ki, anamdan başqa heç kimdən duet oxumaram. Yəni, burada problem nədir? Evdən qoymurlar, yoxsa? Yox. Zülfiyyə xanım, yaman rəhdən gildi. Zülfiyyə xanım, cəhzə verir. Məni bilən bilir ki, yəni evdən qoymurlar. Yəni, bunlar özü belə olsun. Ehtiyatlı şəkər buralar hələ gəlməyik. Yox, şəkəri buralıq dedik. Elə sözdür ki, qaynana şəkər buraya. Onu istəsəm, yəni oxuyaram, istəməsəm oxumaram. Bir mənim azad fikirdir. Yəni, səbəb nədir ki, ancaq ana ilə oxuyacaq? Mənim tarixin əfsanəm üçün artıq yanımdadır, yəni ondan başqa kimləsə... Yəni sənətə Zülfiyyə xanımla başlamaq 1-0 öndə gəlmək deməkdir. Əlbəttə ki, yəni əgər ki kimsə istəyərsə ki duet oxumaq, düzdür danışıqlarımız olub, bizim hal-hazırda İranda bir qardaşımız var, onunla duetimiz hazırlanır. Yollarında bağlı olduğuna görə bəzi şəraitlər qoymur, o orada oxuyub səs yazısını atacaq bura, mahnının aranjmanını biz burada eləyib göndərəcək yora. Bir duetimiz inşallah ərsiyə gələcək. Amma başqa, yəni bizdən, bizim müğənnilərimizdən, musiqiçilərimizdən də ürək kim istəyirsə, sevə-sevə oxuya bilərik. Amma hələ ki, elə bir qərar verməmişəm ki, deyim, yox, kimlənsə oxumuram. Təklifə açıq. Kimlənsə, hə, yəni olarsa, əgər sağlıq olsun inşallah, vaxt varsayan görüşəcəyik. İnşallah. Biz demişsiniz ki, Babək, mahnıları özümüz yazırıq, özümüz oxuyuruq. Başqa bəstəkarlardan və söz yazarlarından hansısa mahnı oxumaq kimi bir istəyimiz olmayıb. Adətən özümüz yazır, özümüz bəstələyir, özümüz oxuyuruq. Aranjman deyirsiniz. Sözünü yazır, aranjmanını eləyirəm, musiqisini yazır. Buna bir ailəvi bir biznes demək olar? Olar. Başqaları üçün də aranjman eləyib oxuyursunuz, yazırsınız, daha doğrusu. Yazırıq. Yox, onsuz da biz oxuduğumuz elə mahnılar var ki, məsəl üçün, bütün sağ olsun müğənnilərimiz də oxuyurlar, daha var. Bəs bəziləri deyirlər ki... Bizim üçün şərəfdir oxusunlar. Məsələn, xəbərim varmı? Artıq çox adam oxuyur. Ruhani döndərməsidir, çox adam oxuyur. Ondan sonra bir gözələ vuruldum, dedim ona dəymə, dəymə. O mahnıdır ki, artıq... Yəni, bu kimi mahnılardır ki, artıq dillər əzbəridir. Bunlar mənim sırf özümə aid olan mahnılardır. İcazə alırlar sizdən oxuyanda, yoxsa? Alırlar bəzilər. Amma inanırsınız ki, mən çox... Çox yerdə demirdim axı ki, mən, məsələn, oxuduğum mahnıların demək olar ki, 70-80%-ını özüm yazırdım sözlərini və musiqisini də. Amma onu heç yanda demirdim. Bir dəfə Nazənin xanım biləndə ki, məsələn, filan-filan-filan mahnılar mənimkidir, dəli olmuşdur ki, sən bunları niyə demirsən? Siz niyə qanarar almırsınız, icazə verirsiniz, pulsuz götürüb oxuracaq? Əgər mənim gördüyüm bir işdən kimsə 5 manat pul qazanırsa, o mənim baş ucalığımdır, mən ondan qurur. Savab sayırsınız onu? Əlbəttə. Əlbəttə, qoy qazansınlar. Bəs niyə demirdiniz ki? Kim nə qədər istəyirsə? Əvvəllər demirdiniz ki, bəs bu mahnılar filan, Nazənin xanım. Bəlkə də, bəlkə, Nazənin xanımın bir verilişi var idi bir vaxtlar, indi bilmirəm, gedirmi. Onda sadəcə açıldı. Dedi ki, mən bəs bu mahnıların çoxu var idi ki, mən onu elə bilirdim ki, aşıq mahnısıdır. Amma demək ki, dedi o, sənin mahnılarınıymış, dedi. Mən onu eşitdim, dəli oldum ki, ay Allah, bu qız bir dəfə deməyib heç yanda. Dedim, nə bilim.
Deməmisiniz, icazə verməmisiniz. Şərait, şərait yaranmayıb deməyə. Dedim ki, o barədə sual verməyiblər axı ki, yəni bu mahnı kimindir deyəsələr, bəlkə də deyərdim. Kim özümündür. Amma görürəm ki, həqiqətən də demək lazım imiş. İndi çalışıram ki, deyim. Düz eləyirsiniz. Bax ki, mövzuya qayıtmaq istəyirəm. Başladım, Zülfiyyə xanım danışır. Dediniz, bəs bəzilər nə deyir? Bəzilər deyirlər ki, bəs özü oxuyub, özü yazıb, özü oxuyanlar çox da uğurlu olmur. Amma çox xoş bizim halımıza ki, bizdə çox uğurlu alınır. Görünən amma siz razısınız istəmir də. Ki, özü oxuyub, özü yazıb, mənə, özü oxuyub. Mən, əgər bacarırsa, niyə bu olmalıdır? Zülfiyyə xanım, mənə sizin cavabınız da deyil, Babəkin cavabı daha çox maraqlı. Çünki sizin cavabınız, siz artıq formalaşmış bir, böyük bir sənətkarsınız. Amma Babək yavaş-yavaş başlayır inteqrasiya eləmək, böyük, böyük. Valla, o kimlərsə deyir ki, özü yazıb, özü bəstələmək uğur gətirmir beləklə. Görünən dağ bələdsə istəmir, bu bir. İkincisi də ki, o hərəndir, öz işi vardır. Hər kəs öz dərk elədiyi işlə məşğul olsa daha yaxşı olar. Əgər ki, sözünü yazıb musiqisini bacarmırsansa, o iş sənin deyil. Musiqi yazıb söz yaza bilmirsənsə, onun babşı başını bırak. Yox, elə hamısını deməyir. Yaradır, hamısını eləyir, hamısını eləyir. Yəni, ona yaradıcı aşıqdır da bir növ deyək. Elə bəstəkarlarımız var, bizim dəyərli bəstəkarlarımız söz yaza bilmirlər. Elə də şairlərimiz var, musiqi bəstələyə bilmirlər. Yox, Babək demək istəyir ki, hansını bacarırsanız onu elə. Mənə başa düşdülər. Hə, yəni deyir ki, musiqi yaza bilmirsənsə, sözü yaz qoy qırağa, qoy ki, musiqini bacaran yazsın. Hə, də yəni o qalsın orada. Mövzu budur. Musiqidən başı çıxan gəlsin. Və yaxud musiqisini yazmısansa, şeiri yoxdursa, qoy ona qafiyədən başı çıxan gəlsin ki, ona uyğun sözü yazsın. Hər kəs yəni öz işinə məşğul olsun. Yəni, tamamilə doğrudur. Və müsahibələrin birində bozbaş mahnı ifadəsində kəskin etiraz bildirmirsən. Və səncə bizdə bayağı musiqi oxuyan, bayağı mahnı oxuyan yoxdur? Belə bir şey deyim də, valla mən onu kim deyib ki, mən orada bozbaş mahnı... Sözünə kəskin ifadə vermişsən. Kəskin etiraz bildirmişsən ki, belə bir şey yoxdur. Bu cür ifadələri. Olar ki, mən cavab edeyim, sonra Babə cavab. Buyurun, buyurun Zülfiyyə xanım. Buyurun, bozbaş bizim ən sevimli yeməyimizdir. Mən sizinlə razıyam. İkincisi də bu ki, onu kim çıxardıb elə bir şey? Mahnının pisi yoxdur. Mən küftə istəyəm. Sənətin, ümumiyyətlə... Noxuddur özdə. Bir dəqiqə deyə, sənətdən danışıq. Deyirəm, bəlkə maman baxırsa, pişirdin axşama. Pişirdin birazdan qayda. Pişirər, yəqin ki, pişirər. Yəni, bilirsiniz, bax, o var orada. Hər çiçəyin öz ətri, hər yeməyin öz dadı olduğu kimi, hər musiqinin, hər mahnının da öz izləyicisi var, öz tamaşaçısı var, öz dinləyicisi var. Yəni, bu pisdir, bu yaxşıdır deyə, bəlkə sənə pis gələ bilər. Hə, sən filan yeməyi xoşlayırsan, mən xoşlamıram. Doğrudur. Bu, demək ki, sən ona deməlisən ki, belədir. Mən ümumiyyətlə o sözü qəbul eləmirəm. Eləmək də istəmirəm. O söz, nə bilim, mənim, bizə tamam yad elə bir şey. Bozbaş mahnı nədir, bozbaş müğənni nədir, ayıb olan bir şeylərdir, valla bunlar. Əslində, mən sizlə razıyam, çünki hər mahnını dinləyəni, siz dediyiniz kimi, fərqli müxtəlif adamlardır, hər mahnı özü üçün. Demək belə çıxır ki, biz insanları təhqir eləmiş oluruq. Elədir. Valla, biz əgər kiminsə zövqünü təhqir eləyiriksə burada, zövqünü burada müzakirə eləyiriksə, demək biz o insanı təhqir eləyirik. Bəli. Onda mən təklif eləyirəm ki, gəlin bizi tamaşaçılarımızı, dinləyənlərimizin hamısının zövqünü oxşayaq. Sizin ifanızı dinləyək. Bizim vaxtım... Duet yoxsa? Bəli. Duetiniz bir yerdə. Təşəkkür edirik. Bu indi oxunacaq mahnının da sözləri yenə Təbrizdə yaşayan Huşəng Cəfəriyə aiddir. Musiqisi isə mənə aiddir. Onlar mənim musiqilərimi sevirlər deyə istəyirlər ki, onların şeylərini mən musiqiyəm. Nə gözəl. O çərşənbəniz mübarək olsun. Çox sağ olun ki, gəldiniz. Və Aşıq Zülfiyyə və Babəkin ifasında növbəti mahnı. Oh,
eləsə nazın çəkərəm, öl desə ölləm. Yox çarə yolum şeyri şüarım gedir əldə. Zülfün töküb ətrafa geyib rəxti ərusin. Amada olub getməcə yarım gedir əldə. Çox maraqlı bir abhava, çox maraqlı bir ortamdayıq hal-hazırda. Reklamlara baxarkən biz burada Adil o qədər söhbət elədik ki, studiyamızın qonağı Adil Qaraca artıq sevə-sevə təqdim etmək istəyirəm. Bizim Moskvadan qonağımızdır, gəlib Azərbaycana yeni layihəsini təqdim etmək istəyir Adil Qaraca. Xoş gördük səni. Adil, necəsən? Keyfin necədir? Hər kəsə bütün insanları, bütün tamaşaçıları səlamlıyorum. Sabahınız xeyr olsun. Xoş gəlmişsiniz. Sənə təşəkkür edirik, çox sağ ol. Pandemiya dövründə biz ona görə səhnə arxası reklamlardan çıxan kimi biz başladıq gülməyə deməyə və artıq efirin fərqində varmadır. Çünki Adil o qədər maraqlı danışdı ki, Adil, dedin ki, pandemiya dövründə ilk birinci dalğada səhv etmirəmsə, vəziyyət çətin oldu, toylar olmadı, işlər olmadı, konsertlər olmadı və bununla əlaqədar bir bahalı əşyanı satası oldun. Valla, şimdi aslında böyle şeylerle gündeme gelmek istemiyorum ama yani bu hayattır. Herkesin başına her şey gelebilir. Evet, bir saatim vardı. 18 bin dolar bir kıymeti vardı. Yani 18 bin dolara almıştım. 9 bin dolara satmak zorunda kaldım çünkü para kalmadı. Ama ben burada demek istiyorum ki, özür istiyorum. Para kalmadı. Adil bize diyecek ki, yıkılmadım, ayaktayım. Hayır, para neden kalmadı? Ben onu şöyle söyleyeyim size. Kendim birçok insana pandemi döneminde yardım ettim ama ben bunu hiçbir zaman dile getirmedim. Bak, bana o maraqlıdır. O sualı verəcəydim ki, sen deyirsən ki, sahtımı sahtım dolanmaq üçün. Yəni, eyni toylara gedən başqa müğənnilər də yardım edirdilər insanlara pandemiya döneminde. Şimdi bu necə olur, yardım yani ediyor ama şöyle bir şey var. Bir sanatçı vardı, hanım kendisi. Yani Reksane Hanım, Reksane Hanım. O yaparken biz de vesile olduk onun yaptığı yardımlarda. Hatta zaten iş adamı bir abim vardı. Elçin Bey, kendisi Peter'de yaşıyor. O çok büyük bir miktarda bayağı bir para. Sefer Öztürk 1 milyon rubleye yakın. Ya 1 milyon rubleye yakın bir sürü malzeme yani. Bir sürü kaç bin aileye yani yardım gösterdi. Erzak alındı, verildi. Biz burada bu işlerde biz vesile olduk. Bir yerdeydiniz. Evet evet, biz vesile olduk. Yani onun sonrasında zaten benim telefonlarım, Instagram'ım patladı. Yani hiç durmuyordu. O diyordu, Adil Bey böyle problemimiz var, bu diyordu. Ya birçok insana Ziverbank kartından yani Rus şeyinden paralar yolladım. Yaxşı, bəs o hanımın ne alakası var? Rəksana hanım dediniz. Evet evet. Narazıçılık ki nedendir? Yok yok, benim bir şeyim yok. Sadece şu vardı hani. Yani pulu Elçin verdi, ad Rəksanənin oldu. Düz başa düştü. Yani öyle oldu her yerde. öyle geçti. Ama sonuçta o da onu yapıyor. O da bir vesile oldu. Ona da yine teşekkür ediyoruz. Sonuçta onu yapmayabilirdi de. Adil, son dövrlerin bir həftə ərzində səfərəm, 3-4 gündür, bir həftəyə yaxındır ki, gündəmi tamamən zəbt etmişsən yeni layihənlə. Çox maraqlı, çox gözəl bir layihədir. Ruslanla birlikdə siz səfərəmləmiş o layihədir. Ruslan ağayım, evet, rejissor. Ruslanı da salamlayırıq, Ruslanı burada. İlk dəfədir ki, rejissorluq kimi nəsə bir iş gördü. Sağ olsun. Adil, nə hisslər keçirdin? O hisslər necə idi? O haqda danış. Aslında şarkımızın bir hikayəsi vardı. Biz bu şarkının üstündə bir 3-4 ay falan çalıştık biz bu besteyi yaparken. Kaç tane beste yapıldı, sözler yazıldı, silindi, o olmadı. En son benim anam, cennet meleğim, bunda kaldık. Ana da biliyorsunuz ki her insanın yaralı yeridir. Hayatta olanlara can sağlığı, ölenleri rahmetle anıyoruz buradan. Yine aynen o dostum, ismini bir daha söylemek istemiyorum. Pandemi dönemiydi, bir 4 ay sürecinde. İşte 4. aylarıydı falan. Annemi çok özledim. Yollar da kapalı, gidemiyoruz. Ne olacak böyle bilmiyoruz. Telefondan öyle bir ana mahnısı okudum. Senin mahnın mı dedim. Dedim yok abi. O zaman dedi analar için güzel bir mahnı yap dedi. Ama benim anneme de hesir olsun. Aha.
Peri anne ellerinden öpüyorum buradan. Aslında ilk etapta bunu biz Peri anneye hitaben yaptık. Hazırladık. Klip çekimleri bitti. 3 ülkede klip çekildi. Azerbaycan, Türkiye ve Rusya. Türkiye'nin, Rusya'nın, Azerbaycan'ın en ünlü değerli sanatçıları hepsi oynadılar. Hepsine yine buradan teşekkür Zamigi ediyorum. Zamigi gördüm ben klipte. Zamigi Hüseyinov, Adalet Şükürov, emekler artist. Bel. Afak Genceli kendi öz annesiyle oynadı. Yine teşekkür ediyorum. Türkiye'den Alişan oynadı. Rusya'dan devlet sanatçısı Narodna Artist Valeria. Yani bayağı bir zamanımızı aldı. Tam klibi büyük çıkaracaktık. Savaş emele geldi. Savaş yani başladı. 44 gün mü sürdü? Evet. Allah'a şükürler olsun, topraklar alındı. Biz de şarkımızı şehit analarına, gazi annelerimize armağan edek dedik ve hazırladık. Gün bugündü, çıkardık ve insanların... Ya bugüne kadar ben çok şarkılar yaptım. Hepsi burada kaldı. Bu şarkı artık benim... Ya düşün, yıllardır müziğin içindeyim ama ilk defa bir şarkıda bu kadar sevildi, paylaşıldı. Ne bileyim, çok mutlu oldum. Ondan sonra fırsattan istifade edip ben hemen o mahnı sizden rica etmek isterdim ki. Olar mı? Tabii ki canım. Canlı mı yoksa kliple mi? Nasıl işte? Kliple. Bir yerde gelin klip. Orada mı okuyorum? Siz sahneye geçirsiniz. Böyle. Ben ömrümden bir parça, gülüşünle dünyada bana bahşettin dünya. Hiç kim senden çok sevebilmez, bilirim ki ne de olsa yine koymazsan tenha. Beni eziyet çekip boya başa çattıran, elimi, üzümü, gözümü öpen ana. Benim anam göz bebeğim, benim anam cennet meleği. O kadar dar kır yüreğim, inan sensiz kimse bezetmez yerini. Öpürem senin ellerini, bir ömür solmaz çiçeğim anam. Benim anam göz bebeğim, benim anam cennet meleği. O kadar dar kır yüreğim, inan sensiz kimse bezetmez yerini. Öpürem senin ellerini, bir ömür solmaz çiçeğim ana. Senin ellerini,
bir ömür solmaz çiçeğim anam. Benim anam göz bebeğim, benim anam cennet meleği. O kadar darıkır yüreğim inan sensiz. Kimse benzetmez yerini, öpürem senin ellerini. Bir ömür solmaz çiçeğim sen Adil. Ben, Adil kurban olum sen dinledin mama. Mama ben seni sevirəm mama. 100 yaşa. Bütün analar 100 yaşasın. Dünyasını dəyişənlərə Allah gəni rəhmət eləsin. Çox qəhərləndi. Çox qəhərləndi amma bu senin de gözlərdə olmuş. Tutub biz herkes alıyor. Herkes. Mən açıq deyim, mənə ən çox təsir edən bu mahnıya qədər Eyüb Yaqubovun Ana dedim mahnısıydı. Ana dedim ürəyimdə. O mahnıdan sonra doğrudan da bravo. Adətən burada bizim müğənni dostlarımız gəlib mahnı ifa eləyəndə bütün Xəzər yığışır bura studiya amma rəqs eləyir. İndi hamı ağlayır burada. Bakı bu da bir göstəricidir. Buradan dediyim gibi anneler dünyada ən kutsal varlıqdır. Sağkən qiymətini bilin kesinlikle ve kesinlikle. Kardeş, bir təmənnası sevəndir. Kardeş gelir, her şey gelir. Hanım gelir, ne bileyim, her şey gelir gider ama anne bir tanedir. Gittiği zaman artık gelmez. Doğrudur. Tekrardan dediğim gibi Azerbaycan askerleri çok tarihi bir zafere imza attı. Güzel o askerlerimizin annelerine bu şarkı hediye olsun. Hepsinin ellerinden öpüyorum. Ehsen sana. Bu layihe çok güzel layihe alındı ve çok deyek ki... Beynəlxalq bir layihə olduğu ben bunu için. Az sonra okumak istiyordum böyle sabah sabah hemen. Yok güzeldi yaşlı. Sonra o ifa edebileceğin bir mahnı da var öpe öpe. Evet. O da böyle. Böyle hareketli bir... dedim başlasaydık. Yo, hareketli de bitirelim. O çərşənbəsidir, bayramdır. Növbəti mahnı olacaq birazdan, bir qədər sonra Adilin ifasında ilk dəfə oxuyacaq. Səhv eləmirəmsə, öpə-öpə mahnısını, onu biraz rəqs eləyəcək. Mən yenə də bütün əməkdaşlarımızı bura dəvət eləyəcəm ki, rəqs eləyək burada, Elvin də oynayar. Rizvanla necə, yola gedirsiniz Adil? Ya Rizvan benim kardeşim yani. Şimdi bu show business'da ben çok insanlarla çalışmıyorum. Uzun ilerden eyni adam var. Tabii canım, kardeşim. Bir ara biraz küsmüştük. Olur da böyle şeyler. Kardeş hadi. Kardeşe ama birbirinizi okşamağa başlamışsınız. Atı atan yanına bağlayandan. Adil, Türkiye'deydi 8 aydır. Oğlum, ona göre. Türkiye'de yaşıyor. Dedim sen ne yapıyorsun? Gittim ben bu yakınlarda Alişan'la Demet'in programındaydım. Orada işte beraber gittik, çıkışımızı yaptık. Dedim davay gittik. Davay gittik. davay demişken daha çok Rusya'da faaliyet gösterirsen, ifa edersen. Evet Rusya'da. Azerbaycan mahnıları okursan özün Türkiye'densen. Universallıkdır bu yoksa ki bu... Çünkü beni ben yapan Azerbaycan halkı. Azerbaycanlılar o yüzden... Rusya'da yaşayan Azerbaycanlılar. Daha yok, çok orada, Azerbaycan. Orada tedbirlerde çok olursan. Sadece Rusya değil bugün Azerbaycan'da yaşayan Azerbaycanlı Yahudiler de onlar da aynen Azerbaycan kültürüyle yaşıyorlar. Bugün İsrail'e de gidiyoruz, Amerika'ya da gidiyoruz. Ya Çin'e bile gittik ama sonuçta bizi oraya davet edenler yine Azerbaycan vatandaşıydı. O konsere gittik, Sergey Zverev'le gitmiştik konsere. Sonuçta yine Azerbaycan, o yüzden Azerbaycan her zaman kalbimizde. Ne güzel. Türkiye'de bizim canımızda, yüreğimizde her zaman olduğu kimi. Pandemiye döneminde koronavirüsü yoluxdun, səhv eləmirəm sən. Necə keçirdin? Peyvənd olmuşsan? Ben... ağır geçti bende ya. Bende %50 ciğerlerimin pnimoni oldu, gitmişti. Onu durduramıyorlardı. Aslında özel doktor gelip her gün evde malice yapıyorduk ama... Yattın mı hastahanaya? Yoksa hastanede evde. 16 gün kaldım. Ya zaten dedim kesin ölüyorum. Bir de o ara acayip duygusal olmuştum. Ben hiç böyle ağlayan bir insan da değildim. Yani... O virüs da var öyle. Telefonda kiminle konuşuyorsam dayanıyordum. Sonra 4-5 gün zaten telefonları kapattım. Ailem bile bilmirdi.
birkaç, yo ailem biliyordu, birkaç insan vardı, onlardan helallik aldım. Ben dedim ölüyorum yani. Kesin dedim ölüyorum. Allah kimseye yaşatmasın. Kurban olayım Allah'a, ne bileyim. Peyvende olunduğun indi. O ne? Yani vaksin. Yok, bana şu an aşı olmaz. Bende hala antikor, antitila var. O yüzden anticisimler. Anticisimler. O yüzden var. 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 Bu, korkmuyorum. Senden daha yakın olmak lazımdı. Ama şu var. Bu Covid olayı paniği çok seviyor. Ben aslında hiçbir şeyim yoktu. Bir hafta böyle hiç ne ağrı vardı ne sızı vardı. Bildiğinden sonra aradılar. Ha, sen kafan işliyor mu? Sen öleceksin. Git hastaneye. O öyle. Abi 3 gün bir uyumadım. Immunitet bir düştü. Siyo. Knockout. Ateş çıktı 30. Bir cümlede 5 tane dilde danıştı yani. Siyo. Knockout. Valla gittik abi. Ondan sonra kötü oldum. Hiç uyuyamıyordum. Uyuyamayınca da yani yatabilmiyordum. Vücut şey olmuyor. İmmunitet düştü olma, yani. Aha. Aynen. Çok kötü oldu. Bu dediklerin hamsız Covid'in simptomlarıdır. Yuhu pozulur. Panika olur ve insanlar duygusal olarak. Ya ben normalde değiller. Zaten panik atam. Covid tam anamızı ağlattı. Artık doktorlara diyorum ki inne vurun bana bir şey. Ben uyumak istiyorum. Uyumasam dedim ben düzelmeyeceğim. En son bir tane hemşire yardımcısı var. Yani Mikhail dedim. Oğlum bana dedim bir tane hap ver ben uyuyayım. O hapı içtim. 6 saat uyudum o haptan sonra. Ben ondan sonra düzelmeye başladım. Sonra 3 gün bir terlemeye başladım. 50 tane tişört 3 günde değiştirdim. Yani hanıma diyordum ki Anya hani bana mağazadan Sergey ile tişört alıp getirsinler. Çünkü durmadan terliyordum. Rus dilini öğrendin abi. Yani bana lazım olan her şeyi konuşuyorum. Ne şehirde Rusya'dasan? 13 yıldır. 13 ildir Rusya'dasın. Maraklı. Ne var ya benim bir için? Anya'ya zengeledim dedim. Sergey'le bana tişört gönder. Ay şeylerim, bana burada kırgın salmayın. Anya'ya zengelemek falan ya işle bağlı zengin. Anya yoldaşım ya. Ben sonra derim ki Rusça bilecek. Yoldaşın. Ya dünya alem evli olduğumu biliyor sen bilmiyor musun? Bak kardeşim bu yüzük. Evli olmağını bildim çekebilirsin. Yüreğinde. Ama birden parmağından çıkar deyip boynuma salıplar yüzüğü. Yoksa... Yok ben kendim. Kendim hem böyle Anya, stil olarak Anya, güzel neler biliyor. Varymış, Anya neler elettirmiş. Bazen takmıyorum ama. Bazen takmıyorum böyle. Ya hoşuma gidiyor. Hem stil olarak güzel duruyor. Hem de Anya'nın könlü hoş olur. Hani izlemiyor ki. Niye? Nereden izleyecek? İndi izleyecek. İnternet. Çünkü ben burada biraz şeyledim. Hani yüz ekrana yakın gelince görüm ne söhbet var ortada. Yaxşı Adil, sen Rus dilini öğrendin. Bes Anya Türk dilini, Azerbaycan dilini. Biliyor. O da bilir. Evet, Türkçe yani biliyor. Yani danışık evde, tabii, ailede. Tabii yok, Rusça konuşuyoruz da ama Türkçe biliyor, öğrendi. Kızım Türkçe anlıyor ama hep Atvet Naroski. Cevap ancak. Ama Kemal'i biraz bıraktım. Şimdi Adel'de o hataya düşmüyorum. Ben Kemal'le konuştuğum zaman hep Türkçe söylüyordum, Rusça cevap veriyordu. Türkçe söylüyordum, ben bu çocuk beni anlamıyor diyordum. Meğer çocuk anlıyormuş, ben de hep sonra Rusçadan konuşmaya başladım. Çünkü bazen kızıma bir şeyler söylüyorum, yapmıyor. Diyorum ki bak yapmasan sana bunu yapmayacağım. Hemen bana Türkçe cevap vermeye başlıyor. Ne evet. Güzel. Adil, bir millet iki devlet yani bu artık belli bir şeydi. Hamı bunu bilir. Ama Azerbaycan'da Novruz çok qeyd olunur. Təmtərahlı, bugün də ot çərşənbəsidir. Türkiyədə bir balca fərqlidir. Bizim iki dövlətin arasındakı bu ənənələrin hansının birliyi var, hansı fərqlidir? Onlar haqqında bizə də bir danış ki, ki biz də şimdi bilirik. Türkiyədə Novruz bayramı ilə alakalı Güneydoğu tarafında çok güçlü kutlanıyor. Acayip yani bayağı. Ama şu an son yıllarda sayın bizim Cumhurbaşkanımız Tayyip Erdoğan, yani bizde de artık bayağı bir... İyi geçiyor yani bayramlar. Ben, tongaldı, şeker bura paklavadı yoksa... Yok yok o tarz şeyler olmuyor. Ben öten illerde olmuşam, Diyarbakır'da olmuştum. Diyarbakır'da bir neçe milyon insan gelmişti. Evet, konserler oluyor. Büyük evet. Konserler olurdu ve o konserlerin birinde de Recep Tayyip Erdoğan gelmişti ve iştirak eləmişdi. Bəs bu bildiğin adetlerden hansılarını sen isterdin ki ailende evinde olsun? Yani şimdi hanım Rus olunca abi bu dediğin şeyler oldu. Aşılama lazımdı öyle. Gerek alaydık bir tane güzel Azerbaycanlı. Demedim, kendim bazen diyorum ki ya şunu ben açık söyleyeyim. Milletin iyisi kötüsü yok. Her yerin iyisi de var kötüsü doğru. De var. Allah'a çok şükür yoldaşımdan bir şeyim yok. Ama yine de kendi dininden kendi ırkından evlendiğin zaman daha güzel. Çünkü ister istemez bazen kültür çatışması oluyor. İster istemez... o ülkede ya ben çünkü akıra kadar Moskova'da yaşamak istemiyorum çünkü
Çocuklarım orada büyüdüğü zaman ister istemez oranın kültürünü muhakkak alıyorlar. Biz de elhamdülillah Müslüman olduğumuz için ya bir şekilde çocuk kendi dinine bağlı çok büyümeyecek ister istemez. Ne kadar sen bunu gösterirsen göster. Çünkü adam Rus okuluna gidiyor. İster istemez okulda arkadaşları Rus. Ben demiyorum kötüler hani. Yok, aydındır. Bir şekilde hani farklı büyüyor. Biraz yani. Tabii belli mesela. Başka mental düşünce var, başka folklor var, başka enineler var ve bu normaldi. Ve? Ama bizim vatanda büyüse daha iyi. Ben diyorum ya Azerbaycan'a herhalde geleceğim ya da Türkiye'ye. Neçe yaşında Şal? Kemal 7 yaşında, kız Adel 3 yaşında. Maşallah. Ne vakta planlaştırırsan yani biz de işimizi bileydi, tedbirlerimizi kurak olur. Çok büyük olmayacak. Kız büyümeden oradan çıkacağım. O Allah'ın emri 100%. Bakya mı yoksa Türkiye mi yerleşeceksin? Orasına bakacağız. Rüzgar bizi nereye savurursa herhalde büyük ihtimalle oraya gideceğiz. Türkiye'de yerleşeceğiz. Rizvan ne diyorsun? İstek herhalde, istek. Herhalde Azerbaycan'a gelir. Rizvan 10 ayda gidip oturup İstanbul'da dün... ne diyeceği? Diyeceği İstanbul karışık. Hayır, dün bir programdaydım. İşte bu ikinci programımız, sizle geldik. Şey yaptılar, orada bana bir dagavor yaptılar. Eğer ki seyirciler Allah'tan 67% tamam adil gelsin Azerbaycan'a, efirlere çıksın. Eğer ki yüzde yok çıksaydı ben bir 3000 manat para verecektim. Ha, sorgu elediler. Evet. Sevenlerimiz maşallah var. Tamam dedi, Azerbaycan'a gelsin. Vallahi 3000 de kaldı. 67 evet dedi. Bes bu sevenlerin mahnıları nece sevdirirsen sen tam şaşıları. Yani bu sualı farklı formada ben bütün gelen konuklarımıza veririm. Ya ben şunu söyleyeyim. Ben bir kere hayatta beni tanıyan insanlar, ben çok doğalım. Beni bu ekrandan nasıl görüyorlarsa ben öbür tarafta da öyleyim. Çünkü bu ekranın öbür yüzü de var. Aynaya hani bakıyorsun ya. Show business'ı kendiniz biliyorsunuz. Anlatmama gerek yok. Çok. Ya ben bu merdivenleri çıkarken hep böyle alnımın teriyle çıkmışım. Helalimle. Allah'a çok şükür. Çocuklarım boğazından helal para geçmiştir. Bu demek değil ki diğer sanatçı arkadaşlar ne bileyim. Ama kirli yollarla da çıkanlar var. Yani ne diyeyim. Mahnıları ve sevdirmek o neden ileri gelir? Ya mahnılar şimdi gündeme bakıyorsunuz. Yeni nesil şu an çok değişmiş. Çok farklı şarkılar dinliyor. Biz de yeni nesile ayak uydurmaya çalışıyoruz. Ben misal önceden fazla hani Azerbaycan şarkıları, türküleri okumuyordum. Ama hep Azerbaycan düğünlerine gidiyorum. Bir şekilde ister istemez insanların o sevgisi, benden onu istemesi beni ona mecbur ediyor. Ben mecbur artık o yolu gitmek zorundayım. Biz Azerbaycan mahnılarını ifa edildiğinde biraz yaşlı nesil seni daha çok seveceği. Benim evet orta. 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 Biz bu gençleri itirmeyeden korkmursan. Ben kendim artık gençler zaten... Gençler için de öpe öpen okuyor. Öpe öpen okurum. Doğru söylüyor. Bak yaptık, müziği bana ait. Yine sözleri Orhan Mürvetli'ye ait. Jara Müzik'ten çıktı. Aha. Emin Agalarov'un şirketinden. Hatta ilk Azerbaycan dilinde, Türk dilinde bir şarkı Rus firması etiketi altında çıkmış oldu. Bu öpe öpe var. Evet, anam şarkısı da oradan çıktı. Süper. Jara Müzik'ten. Bunun nice yarandığı müellifi kimdi? Öpe Öpe'nin mi? Müziği bana kimi ait. Kimi Öpe Öpe yazdı sana? Ya sözlerini Elçin yazdı. Aha. Elçin, ya Elçin'in hep soy ismini unutuyorum. O da sanatçı. Cefarov. Yok, Hüseyinov. Hüseyinov. Elçin'im seni öpüyorum buradan, kusura bakma. Elçin gördün mü sen neceyi? Daha uyanmadım. Şunun yanına gelmem lazım. Elçin biraz işte o senin dediğin olay. Elçin yeni böyle gençlerin nabzını biraz tutuyor. Müziğini ben yaptım. Güzel bir tema. Yakaladık. Mevzu. Hatta şu an bir tane daha şarkım var. Hazır. Arka arkaya böyle yeni şarkılar çıkarmak istemedim. O şarkı herhalde reytingleri dağıtacak. Onun da söz müziği Elçin'e ait. Şu an iş gidiyor. Elçin pulundan satır mahnıları yoksa hediye değil. Yani tabii ki adamın işi o. Adam o işten para kazanıyor. Sağ olsun. Biz hakkı neyse onu veriyoruz. Hakkı. Önemli olan insanların sevmesi. Bak bu mahnıları alanda siz necə edirsiniz? Öz aranızda kontrakt mı imzalayırsınız? Ki bak Elçin, mən pulu verdim, mahnı səndən aldım. Sonra mahnı popülerleşəndən sonra demə, ha mən özüm oxuyacağım. Yok, yoksa sizde, yine de hakkı sizde var mı? Azerbaycan'da besteciler o konuda hepsi çok dürüstler. Birçok insanla çalıştım. Hani der ya, bu çok önemli. Hani diyor söz ağızdan çıkar ama bazıları var, siz doğru söylüyorsunuz. İmzayı atmıyor. Adam bir bakıyor.
bir yıl sonra aynı başkasına veriyor. Ve o arada başkasına veren, bu yakınlarda öyle bir şarkı oldu. Bir şarkıyı üç kişi aynı arada okudu böyle. Ben bildim tahmin aslında. Neyse girmeyelim. Hazır edeyim bize bir gece. Gece. Onu mu dersin? Düşün gece gece. Yok ya şey ya bu yakınlarda dediğim Damla Hanım okudu. Reksane okudu Türkiye'den. Aslında şarkı Türkiye'de patladı. Sonra Damla Hanım Kamil okudu. Kamil okuyan mahnımı. Evet Ay ama siz de ilk çocuk. Ay balam siz de ilk bir çocuk okudunuz. O da var. Kamil okumuştu mahnını. Ama tutup ne oldu? Sevgi sevme üreği istedim. Evet Ay balam. He o mahnı. Tutu. Demeli kına yaktılar 2000. Yarım saat. Teklifler. Yarım saat. 5000 mi? 5000. Olsun mu? Yakışır mı? Tutanıma yakışır. Gelin bu 5 TL'ye kaydan. Ben şimdi hayş eyleyeceğim ki bizim Adil burada öpe mahnısını teklif eylesin. O tekliflerinizi Instagram sayfalarınızdan bölüşebilirsiniz. O zaman elçine teşekkür ediyorum bu güzel sözlerden dolayı. Müzik zaten benim. Aranjör Hatem Tutkus. Gözleme bir dakika. Sabah beni görmezseniz bilin ki evinden Tural. Yok öyle bir şey. Adil buyur. Öpe öpe mahnısını dinleye. İlk defa olarak Seher Merkezi'nde Adil Karacan'ın ifasında öpe öpe mahnısı. Biz sizinle sağolaşırız. Sabah görüşerek. Ümit ediyorum ki tutun da her şey yaxşı olacak. Hiç kesinlikle değmeyelim. Özünüze yaxşı bakın dostlar. Bugün o çerşembesi. Tabii ki yarı zarafat, yarı gerçek. Çalışın. Ama yarım saatli teklifleri kabul edin. Yarım saatli teklif kuvvetli. Yani biz de sizin ailenize, sizin evinize gəlirik hər səhər və çalışırıq ki sizə xoş abhava və gününüzün pozitiv başlamasını təmin edək. Özünüzə yaxşı baxın. Əziz tamaşaçılar, bugün od çərşənbəsidir. Od çərşənbəniz mübarək olsun. Yavaş-yavaş şey Novruza doğru gedirik və bir şey demək istəyirəm ki, qoy ocağınız heç vaxt sönməsin. Gününüz uğurlu olsun. Uğurlar hər kəsə. Ben de və Adil de nəsə demək istəyir. Sağ olun. Çox sağ olun. Teşekkürler. Buyurun Adil. O yanıma gelsin, bu kadar acılara değsin. Onu ben öpe öpe öldürürüm, söyleyin bilsin. Nefer var adı kalbimde. Onun yeri çok özeldir, o çok derinde. Benim dünyam oldu, hislerime dokundu. Daha hardan bitsin, onsuz akı sonundu. O yanıma gel. Acılara değsin, onu ben öpe öpe öldürürüm, söyleyin bilsin. O yanıma gelsin, bu kadar acılara değsin, onu ben öpe öpe öldürürüm, söyleyin bilsin. Nefer var adı kalbimde. Onun yeri çok özeldir, o çok derinde. Benim dünyam oldu, hislerime dokundu. Daha hardan bitsin, onsuz akı sonundu. O yanıma gelsin, bu kadar acılara değil.